Bismillahirrahmanirrahim. Ulu Tanrı'nın adı ve yadıyla beyin mühendisliğine karşı Türkçe eski kitaplar programının 431. bölümün başlığı. İnşallah hayırlı olsun. Ben bu günleri programı başlamadan önce baktım ki görüm hangi kitaplar var. Burada 1, 2, 3, 4 kitap. Zahirən bunlar indi mən açdım bunları. Bunların bir bu başdan baxsaq, bunun adına da yapılar Libas. Libas diye bir kitabdır. Bu zahirən sonralar çap olmuşdu. Bismillahirrahmanirrahimi belə burada yazıblar. Və ünvanı Libas der Azərbaycan Bağıstan Nivisən Rəhim Bəqqal Əsqəri bizim böyük insanlarımızdan biridir. Yaşır və yaşadır. Şükür olsun. Teşekkür edirəm kendisine. Allah uzun ömür versin və çalışmalarına güc versin. Kitabdır yazıbdır və bu kitab 62 səhifədə zahirən çap olubdur. Əgər səhv eləmirsəm 30.000 tümən bunun qiymətidir. 1399'da əlbəttə 5-6 il bundan öncə bunu çap eləyiblər. Bu kitab Azərbaycanın əski təqdimi Banuy Əfif Nərgis adında bir xanıma da bunu təqdim eləyibdir hər kəs istəyirsə. Və ənavin kitab burada Əsr-i Həcərdən başlayıbdır. Nuquş-i Sənci Şeyx Mədiyə Ərdəbil daşın üstündə paltarlara görürsünüz ki, beləsi gəlibdir. 62 səhifəlik bir kitabdır. Əlbəttə çapdır və bu son zamanlarda olduğu üçün fəqət tanıtmağa bunu çalışdım ki, görək bizim təhqiqatımız nələrdir və öz insanlarımız nə yazıbdır. Gözəl kitabdır, farsça yazılıbdır əlbəttə. Umarım ki, bunu iki dilli eləyə biləydilər. Heç olmasa bir tərəfində farsça, bir tərəfində türkcə. Bu biraz səfəni çoxalardı, biraz bahadardı, amma iki dilli olduğu üçün bəlkə bizə biraz daha çox qazancı çox olardı. Amma böyük bir işdir, görüblər. O daşlardan filandan da əks salıblar, ya muzədə əl bağından, qulaq bağından, sırğadan filandan əks salıblar, qoyublar bura və bu da müxtəlif şəkildə paltarları görürük. Çox gözəl muzələrdən, daşlardan filanlardan bu əksi toplayıblar və bizim üçün bir gözəl araşdırma aparıblar. Əlləri ağrımasın, canları sağ olsun. Təqribən yetişdik kitabın sonuna, mənabeyin də görsədir. Burada 24 dənə kitabdan istifadə edib bu kitabı yazıbdır. Buna baxdıq. İkinci kitab yenə aynı qələmlə olacaq. Bismillahirrahmanirrahim ilə başlayır. Təppeha der Azərbaycan Bağıstan Nivisən Rəhim Bəqqal Əsqəri. Bu kitabda yenə 1399-cu ildə 164 səhifədə çap olubdur. Yenə də qiyməti 30.000 tüməndir. Cəlibdir ki, elə onu da bu şəkildə eləsəydilər 120-126 səhifə elərdi, ya 130 səhifə elərdi. Qiyməti də o qədər fərq eləməzdi. İki dilli olsaydı, yəni mənzurum budur. Kitabı burada görürük və birinci səhifədə ünvanları görürük. Çox cəlib və böyük bir işdir. Dağları, təpələri, əlbəttə nəinki dağlar dağ olaraq yox, ora yaşam yerləri olan yerləri götürüb burada görürük ki, 151 səhifədə, 161 səhifədə bunları yazıbdır. Burada əlbəttə xaricilərin də işlərinə işarə eləyibdir. Çox dərd edən bir işdir əslində. Bizim harda gəliblər xaricilər, ya içəridə araşdırma aparıblar, qarət eləyiblər. Bu tərəfdən də onu da nəzərə alın. Mümkündür burada yazmayaq, amma deyək ki, bizim bir çox bu yerləri ki qazırlar, orada ciddi bir şeylər olanda onlar qarət olur. Onlar bizim vətənimizdən çıxır və biz kasıblaşırıq. İki dəstə üst-üstə bizim vətəni qarət edir. Bir, qaçaqçılar
ki, hər yeri qazırlar və bunları çıxadırlar. Tamahlarından dolayı vətəni fəqirlədirlər. Çıxadın, saxlayın, nə deyirlər, vətəndə qalsın. Bu çox da məncə pis olmaz, hətta yaxşı olar. Qanuni şəkildə bunu eləsələr, qaçaq yığılar. Yəni qanuni şəkildə insanlar hər kəs hər nə tapsa maliyyatını versin, vergisini versin, onu saxlasın, evində onu ya satsın bir nə deyirlər, muzeyə, ya gün qiyməti ilə hərracda məsələn, hərracda satsın. Hər nə tapsa, kitab olsun, qızıl olsun, gümüş olsun, bir küzə sınığı olsun, bir nə bilim, hər nə olur, mis olsun, nüğur, hər nə olur olsun da, yəni tapsa, bunu qəşəng müzahidə şəklində ümumi, hamıya açıq olan bir şey qoysalar, insanlar bu qaçaqdan əl çəkərlər və çıxmaz vətəndən. Bir də vətəndə vətənsevənlər, pullular var ki, bunları alarlar, özlərinə kolleksiyon elərlər, yoxsa muzə düzəldərlər, muzelərdə saxlarlar. Bəzi dövlət mərkəzləri ala bilər, elə müzahidədə, yəni izafə yox. Hər kəs də maliyyatını verər, dövlət də aldığı payını alar, millət də payını alar. Bu tərəflər, yəni bu şey nə deməkdir? Yəni qaçaq qoyurlar, tamamən kitablar, yazılar, heykəllər, hamısı vətəndən çıxır gedir. Üçüncü kitaba baxırıq. Filiz adındadır. Bu da Azərbaycandadır yenə də. Azərbaycan-Bağıstanda dəmirlər desaq. Rəhim Bəqqali Əsqəri cənabları yenə yazıbdır. Bu da yenə 1399-cu ilin qış ayında 97 səhifədə çap olubdur. Yenə 30 min tümənə bunun qiymətini qoyublar. Və burada da yenə görürük ki, aynı vəziyyətdə burada indi məsələn birinci neçinci səhifədir bu, PDF-də 9-cu səhifədə bir ehtimalən bu mis üzərində belə bir şey görürük, qəmələrdən filandan, muzələrdən qəşəng bunun üstündə işləyibdir, əksizat götürübdür və bunu burada da oxların, uclarını görürük. Və burada gəlibdir o Cami Zərrin dedikləri qızıl qabın üstündə, indi adı nədir mən bilmirəm, onun üstündə olan əksləri də qəşəng göstərir. Burada bu da bir kitabdır, oxuması bizə lazımdır, özümüzü tanıyaq, vətənimizi tanıyaq, keçmişimizi tanıyaq. Kitabın 166-cı səhifəsindən əksləri fəqət qoyubdur. Hər əksin də altında ona görə bu nədir və nələrə, hangi illərdədir, onların şeyi yaz. Məsələn, Əbzarhay Cəngi əs 4000 salı piş. 4000 il bundan öncə savaş silahlarından məsələn əks qoyubdur. Ya burada bir dənə bir vəsilə var, o nə nədir? Xudafərindən çıxıbdır, məfrəqdəndir. Miladdan 2000 il qabaqdır, yəni 4500 il bundan qabaqdan bir alətdir ki, fil dişindən, o ağzından eşikli olandan onu düzəltmişmişlər. Bu nə üçündür? Burada yazıb ki, ata ya qatıra məsələn ağzına bağlırmışlar, neyinmişlər, belə bir şey olacaqdır. Xudafərindən nə çox şeylər var imiş. Mənim özümün şəxsən xəbərim yoxdur. Bu qədər ciddi bir şeylər var burada. Görməlidir dostlar. Bu kitabları görməli və bunları da gedib görməliyik. Bunları dedim, bunlar bir hissəsidir. Bir çoxu qaçaq olur, vətəndən gedir başqa yerlərə təəssüflə və biz günü-gündən bir kasıb və köksüz millətə çevrilirik. Necə kitablarımız gedib, eyni elə bunlar da gedibdir. Bir ayrı kitab açırıq, Hünər adındadır. Yenə Bəqqali Əsqəri, Rəhim Bəqqali Əsqəri cənabları yazıbdır. Qədim Azərbaycanda hünərdən yazıbdır. Bu da yenə 1398-ci ildə və 222 səhifədə çap olubdur. 30 min tüməni imiş. Çox, burada da yenə əvvəldə fehristi görürük ki, 220 səhifədə yazıbdır. Bir müqəddimə ilə başlayır və birinci fəsl ilə davam edir.
Burada məsələn 22-ci səhifədə bir dənə əsri məfrəq dövrəsini görürük. Məfrəq çağını burada göstərir. Bir indi alətlər nədir? Orada əkslərini qoyubdur, amma oxumaq lazımdır. Çap olduğu üçün fəqət mən bunu tanıtdırıram və keçirik buradan. Hünər Dəri Azərbaycan haqqında bir bəhsi açır kitabda. Sümer və Azərbaycanla ortaq olan hünərlərin Azərbaycanda incəsənət deyilir. Onları görürük. Çox gözəl bir heykəl qoyub burada. Fərqi nədir? Azərbaycan hünərinin, işlərinin fərqi nədir? O birisi yerlərindən onun üstündə bir bəhs açır. Çünki bu bir təməddündür da, özü yaradır, yaratdığı üçün fərqlilikləri var o birisi ilə. Necə ki, kitablarda dedik ki, kitablar sadəcə bir kitab yazı deyirlər. Onlar bir təməddünün görüntüsüdür bizə daşıyır. Biz indi məsələn Cığatay təməddününə yazısına baxanda lazım deyil mən gedəm, məsələn, lazımdır əlbəttə, imkanım olsa gedəm Cığatayın yaşadığı yerlərdə ya hakim olduğu yerlərdə o dövrədə düzələn şəhərləri, kəndləri, çeşmələri, nə bilim, məscidləri, meydanları, hamamları, hər nə ki vardı, qələləri, binaları, binaların için, bəzəyin, bunları gedib görmək əlbəttə ki, yaxşıdır. Amma o kitabın elə özü mənə deyir ki, bu nə gücdə olacaqdır, nə genişlikdə olacaq və nə zərafəti daşıyacaq içində və eşiyində. Bu kitabda da bunları görürük, bizə bunu göstərir. Mühəndisliğinin gücünü görəcəyik, memarlığın gücünü görəcəyik. Əlbəttə bu qab-qacaq, bu silahlar, bu bəzək alətləri, yaraqları, bunlar bizə o təməddünü maddi şəkildə göstərir. Yəni, əlimizdə ləms eləyə bilək şəkildə göstərir. Bu kitab doludur şəkillərlə, bu kitab da alınmalıdır. Burada bu 4 kitabı gördük. Məncə bu qədər yetər bunları tanıtdırmağa. Gedək görək ki, bugünkü əlyazma kitabımız nədir? Təfrihnamə-i lazimiyyə Müznəb Təbrizi deyə bir kitabdır. Nə mənədir bunun? Nə mənədir? Əslən bunu gedək bir baxaq. Kitaba əvvəl kiçik eləyək ki, səfiyyə yerləşsin görək. Zahirən bunun üzünə qədim paçat kağızı deyirdік, ondan çəkilibdir. Baxaq görək ki, bu nədir? Cildidir, özüdür. Bazar Sadiqiyyə kitab furuşi İrani. Sadiqiyyə bazarı Təbrizdədir bildiyim qədər. Yəni bəlkə odur məncə, ondan sonra ayrısı deyil. İrani adında orada bir kitab furuş varmış. Mən yadıma gəlmir ki, Sadiqiyyə bazarında kitab furuş olmuş olsun. Bəlkə qabaqlar, qədimlərin sözüdür. Badəm Cançı. Badəm Cançı deyə burada bir adamın əksini çəkibdir. Məsələn, dükan qabağında fulanda gedibdir, alver edir. İkinci səhifəyə, bu kitabın 11 səhifəsi vardı. Əslində bu 24 səhifədir. Üzrəm 22 səhifədir. Çünki PDF-in hər bir səhifəsində bundan 2 səhifə görürük. Bu kitab bizim əlimizdə deyildir, təəssüflə. Burada aşağısında yazıb, mən onu baxım. Harvard University Middle Eastern Division Widner Library, Harvard College Library Booklet of Satire. Ehtimalən tənz kitabı olacaqdır bu. Badımcançı. Ehtimalən burada da Badımcançı adın yazıbdır. Kitabın adı Badımcançıdır. Mən Badəmcançı oxudum, beləsi bir şey oxudum. Badımcançı. Undated, üstündə bir şey yoxdur. Yazan ehtimalən Əmir Hüseyn Nikpur Collection ya da toplayan odur. Yəni Əmir Hüseyn mümkün ya yazandır ya toplayandır. Women's Worlds in Qajar, Iran
Digital Archive. O da xanımların dünyası Qacar dövründə. Onun haqqında bir şeylər de Middle Eastern Division. Bu da Middle East'də, yəni Orta Doğu dedikləri yerdir. Bunlar bizim torpaqlarımıza Orta Doğu. Buradan baxırlar, deyirlər ki, ora budur, bura budur, burada ortadır. Biz amma özümüz orada yaşırıq. Ora bizim torpaqlarımızdır. Winder Library, Harvard Library. Tamam, bu kitab Amerikada saxlanır və Harvard danışgahında saxlanır. Kitabın üstündə belə bir nəqqaşı görürük və Hacı Badəmcançı. İkinci səhifəyə baxırıq kitabın. Təfrihnamə, lazimiyyə. Adı kitabın, bilmirəm, yazıram hər halda, yazaq ad. Bu birinci kitabımız əslində bugünkü bərnamənin Təfrihnamə-i lazimiyyə, lazım olan lazimiyyə kitabdır. Bismillahirrahmanirrahim ilə başlayır. Bəllidir, bu kitab çapa bənzir, daş çapına bənzir məncə. Dövrələrinə çəkibdir. Burada bir xanım bir uşağı saxlır zahirən nənnisində. Bunu görürük. Mən fikirlərim ki, bundan bir əks salmaq yaxşı olar. Bunu mən bilirəm. Tamam, bundan bir əks salaq biz. Bəlkə bunu da bir. İkinci səhifədə ehtimalən bir molladır, dərs verir uşaqlara. Bunu görürük. Bir məktəb olacaqdır. Şeiridir zahirən. İki tərəfli, iki sütunda yazılıbdır və xanımlar çərğətdə gedirlər. Ər-arvad burada evdə oturublar. Nəqqaşiləri vardı. Bunlar dedim, nəzərimə gəlir ki, daş çapdır. Çox cəlibdir bunlar. Kitab qutardı. Yəni çox bir uzun kitab deyil. Bu da badəmci nəminə belə bir şeydir yazılıb burada. Qeydaq kitabın əvvəlindən bir baxaq görək ki, bu hangi ildə yazılıb. Adam tapmayıblar onu. Mən də getdim axirinə, əlbəttə axirində görmədim bir şey. Burada da Müəmma Sancur belə bir şey adı vardı. Mığmığa Sancur. Mığmığa Sancur deyə bir burada da bir nəqqaşı çəkibdir. Mığmığa Sancur. Ehtimalən kitabdan bir vərəqlər cırılıbdır. Çünki burada biz görürük ki, bir cırılma haləti var. Kitabın çürümağını da görürük. Qeydaq kitabın əvvəlinə görürük ki, burada nə vardı? Badəmcançı. Burada badəmcançını biraz da fərqli yazıblar. Kitabın üstündə bir ayrı cür yazılıbdır. Əli ilə yazılıbdır. İçində də bir ayrı cür. Bismillahirrahmanirrahim. Kitabın adını gördük. Görək ki, bu nədir? Ey əzizan, görün bu dünyanı. Necə məğrur edibdür insanı. Anla bir şan qədər münzətmün. Ehtimalən oxuya bilmirəm hələ feylən, xətt ilə tanış deyiləm. Anla bir şan qədər mənzilitün. Ver qulaq ta ki arta mərifətün. Mənzilətün, o da mənzilətün olacaqdır. Anla bir şan qədər, bir şanu qədər mənzilətün. Ver qulaq ta ki arta mərifətün. Vur şəriət yolunda, ehtimalən durdur. Dur şəriət yolunda, ey qardaş,
vacibatun risalədən örgəş. Vacibü, müstəhəbbü, məkruhun, anla ta ləzzət anasun, anlasın ruhun. Bəndə həm neçə kəlmə ərzim var, hər kəsin əqli huşu var, anlar. Vardı bir neçə mətləb barik, özü roşəndir, ehtimalən nəmənəsi tarik. Özü roşəndir, bülməyi tarik, ehtimalən bülməci tarik. Hamı bu mətləbi bülür yeksər, xəbər almaqla həya eylər. Hamı bu mətləbi bülür yeksər, xəbər almaqlığa həya eylər. Ondan ötürü dedim bu əfradi, hər kəsin olsa bircə ovladı. Anasından olan zaman balası, ta gərək şustuşu verə maması. Anasından olan zaman balası, ta gərək şustuşu verə maması. Mama bizdə 2-3 mənada olur. Biri o xanıma deyilir ki, xanımları doğuzdurur. Doğmaqlarına köməklidir ki, uşaqlar doğulsun. Bir də ki, məmulən atanın bacısına, dədəmizin bacısına mama deyirik. Bir də nənəmizə də mama deyirik. İndi bu Təbrizdə çox mama sözü Təbrizdə anıya deyilir. Doğan anıya ki, bizi doğur, ona mama deyirlər. Amma əskilərdə mama dediyim anlamlarda işlənirdi. Əlbəttə, bir video dünən paylaşdım İntizari qardaşımızdan, böyük alimdən buğday ilə ilgili, yəni buğdanın özü ilə ilgili mərahili, nə deyirlər, həm özünün, o dənənin özü ilə ilgili, həm də onun əkilməsindən ta göyərib buğda verməsinəcə və buğdasının dərməsinəcə onun nə deyərik, onları açıqlır. Bir 2-3 dəqiqəlik videodur. Vaqəən mənim beynim bu dərinlikdə bir fərhəngi biz necə əldən vermişik, bir kültürü, bir mədəniyyəti necə əldən vermişik, bilmirəm. Burada bir möhür gördüm. Heç indiyəcə bunu görməmişdim. Ortasında burada üstə bir möhür vurulubdur. Həzrəti oxunur, qalanı mən oxuya bilmirəm. Kəsə əvvəl gərək onun göbəyin, pakizə eyləsin biləyin. 7 gün bağlamın biləkdə qolun. 7 gün bağlayın biləkdə qolun. Əvvəl açsın saqini, bəd solun. Heç kəs həmgər gördüksün. Belə bir şey oxunur, nə mənə? Oxuya bilmirəm. Çiçəgin həmgər gödürsün. Belə bir şeydir, gödürsün. Zəhmət-i ruzigarı büldürsün. Gedirsin olacaq, amma o nədir? Çiçəgin simgər gödürdürsün. Ehtimalən belə bir şey. Zəhmət-i ruzigarı büldürsün. Ağlayıb iş eyləsində şıltaqlıq, məməsin eyləsin desin pıx. Belə bir şeir idi, başlayır və devam edir. Bu kitab biraz məncə daş çapdır və biz daş çapları da oxumuruq. Bu da calib sözləri var içində, bəlkə də oxumalıdır. Bəqqal bağmeşə. Bu da bağmeşə olduğu üçün o da elə Təbrizdə bağmeşə olacaqdır. Bu qədər bu kitabdan görə keçək bir ayrı kitaba baxaq. Bu da Qacar dövründə olubdur. Onu da deyək ki, Qacar dövründə bizə çox yaxındır. Yəni 250 ildən yaxındır. Bizim o dediyimiz şeyə sığmır.
çərçivəyə sığmır. Amma hər halda bunu da tanıtdırdıq. Bu da təfərrühnamə ya təfrihnamə idi adı. Ki, təfrihnamədir, bəli, təhrifnaməyə lazimiyyə. Gedək görək ki, başqa bir kitab varmızdır, yoxmuzdur. Yavaş-yavaş bu kitabların sonlarına yetişirik. Bunda baxdıq, Mənaqib-i Aşıq Qərib ilə Sənəm. Bu kitabı da bir dənə ayrı şeydən indirmişəm. Çoxlu bunları, dastanlar, bu kitabların çoxlu versiyaların, yəni müxtəlif nüsxələrin orada qoyurlar. O da bir danışıqlardır kitablar haqqında. Gözəl bir işdir. Bu kitab da bizim əlimizdə deyil. Bu nüsxə Mənaqib-i Aq Qərib və Mənaqib Aq Qərib və Ah Sənəm. Ehtimalən bu Fransa dilində yazıldığı üçün belədir. Biz bilirik ki, bu kitab türkcədir. 1630-cu ildə ehtimalən yazılıbdır miladi ildə. Və mənə gəlir ki, Fransada saxlanır. Bu o kitab. Kitabın cildini görürük. Çox köhnəlibdir. Zahirən kitabın eni çox uzundur, boyu dardır. Mən burada gördüyüm budur. Hər səfəsinə kitabın 142 səhifəsi var. Elə PDF-də də 142 səhifə görəcəkdir. Cildi gördük, cildin içini açırıq. Biraz aşağıda cırığı görürük ki, kitab təqribən çürüyübdür. Qıraqları, əksi içərisində filan və ortada o yazı bölümü göstərir bizə ki, kitab çürüyübdür. Şirazə tərəfin biz indi üstdə görürük, bayaqdan aşağıda görürdük. Kamilən görürük ki, çürüyübdür və ayrılıb bir-birindən. Burada bir yazılar görürük, tərsə filan imzalar filanlar. Bu kitabın üstündə bizlər belə bir iş görürük. Mənaqib-i Aşıq Qərib və Şah Sənəm xanım. Bu ikinci kitabdır ki, biz tanırıq bu ünləri. Əlbəttə, çox kitab tanırdıq bu ünləri, amma ərz edeyim xidmət sizə ki, bu ikinci kitabın adı Mənaqib-i Aşıq Qərib və Şah Sənam yazıbdır. Sin ilə yazır. Şah Sənam xanım. Fars ləhcəsi ilə yazılıbdır burası. Amma kitab fars ləhcəsi ilə yazılmaya əvvəldəki şeyə baxdıq. Dedi ki, bu 1600 illərdə yazılıb. Yəni, hududən 400 ildən çox bu kitabın ömrü var. Amma gedib baxacağıq ki, görək bunu nə cür yazıbdır. Birinci səfəni görürük, çox kitabın dövrəsində biraz orada-burada su gəlibdir. Şirazə tərəfi cırılıbdır. Kitabın adı qırmızı xətt ilə yazılıbdır və yazılar qərə xətt ilə. Sətirlər arası ara azdır, amma qəbul edilə bilər. Kəlmələr bir-birinə yapışıqdır. Tüm kəlmələr bir-birinə nəinki yapışıqdır, bir-birinin qarnına giriblər. Arada o qədər ara yoxdur ki, biz onu oradan tanıyaq. Davam edir və beləsi baxırıq. Bu kitab dedik 142 səhifədə gedir. Kitabın dövrəsində cədvəl filan heç çərçivəzat cizməyiblər, elə bu cürsü gedir. Bəzi səhifələrdə bir qırmızı şeylə, yəni hər vərəqə deyək. Vərəqə qırmızı xətt ilə nömrə qoyubdur. Bunu qırmızı xətt ilə olduğu üçün göstərir ki, bunu kitabı yazanda qoyublar. Aynı qırmızı xətt ilə şeirləri yazıblar. Bəzi şeirləri. Məsələn, qız bir oğlan bir şey deyir, qız oğlan bir şey deyir. Bu qarışıq danışmaları qırmızı və qəri ilə yazıblar ki, bəlli olsun. Məsələn, zahirən belə gəlir ki, qırmızı, məsələn, bu səfədəki indi 10-cu səfədə, yəni PDF-də 24-cü səfə görsənir. Burada kitabda 10-cu vərəqdir. Burada görürük ki, qərib sözünü, yəni Aşıq Qəribin başının üstünə qırmızı xətt çəkibdir. Aşağıda qırmızı yazıları o deyibdir. Sonra ehtimalən o birisi bəndi Sənəm xanım ya bir ayrı adam deyibdir.
Bu əlbəttə bu haqda biz şeylər görmüşdük. Bu kitab əllə yazılıbdır və bir herfeyi adamdan yazılmayıbdır. Bu bəllidir. Çünki bu səhifədə, yəni 11-ci səhifədə kəlmələr, xəttlər əyrilir. Adamın ruhiyyəsinə görə xəttlər əyrilibdir, sətirlər əyrilibdir, gedir, gəlir, dərya kimi sətirlər mövcudadır. Kəlmələr də aynı vəziyyətdə davam edir. Ehtimalən adamın orada özünün, indi ya nağıl orada çox ehsaslıdır, ya da adamın müşkülü var imiş, orada yazıbdır. Şeirlər dediyimiz kimi, amma burada bir, məsələn, 31-ci PDF-də, 31-ci səhifədə şeiri kollən görürük ki, qara xəttinə yazıb da qırmızı xətt yoxdur. Buradan bu üzə o qırmızı xətti az görürük, ya da görmürük. Mən buradan görmürəm. Hala şeirlər də qara yazılır. Dedim, bu herfeyə yazılmadığı üçün xətti əyri çəkibdir, ərz eləyim xidmətinizə. Yəni xəttkeşdən istifadə eləməyib ki, bu təxtədən istifadə eləməyib ki, qoya məsələn düz xətt çəkə. Elə əlin götürüb beləsi çəkibdir, əyri olubdur, sətirləri əyri yazır, düz yaza bilmir. Və hətta burada görürük ki, kitabın bir səhifədə görürük, kitab yavaş-yavaş əyilir. Yəni sütunlar da düz gəlmir. Xəttin əvvəli və axırı düz gəlmir. Ehtimal verirəm ki, hətta səhifələrdə neçə dənə sətir var, onlar da daimən dəyişirlər. Yenə burada yetişirik 25-ci səhifədən sonra şeir iki dilli yazılır. Yəni bir qərə, bir qırmızı ilə hərəsi bir adamın adına bəllidir. Burada adların yazır, aldı qərib dedi, burada da aldı sənəm dedi. Məsələn, beləsi bir şeyləri görürük. Bəzi yerlərdə şeirlər təkdir. Öncədən belə bir kitablar oxumuşuq. 2 nəfər bir-biri ilə, ya bir neçə nəfər bir-biri. Burada yetişirik 79-cu səhifədə görürük kitab cırılıbdır. Bir yapışqanla, plastik yapışqanla yapışdırıblar, kağızı görsənir. Yəni yazılar görsənir, amma kitabın cırılığını görürük. Kitabın bəzi yerdə məsələn qələt yazıbdır, ya səhv yazıbdır. Onların üstünə özü xətt çəkibdir ki, yəni bu yanlışdır. Çox əlbəttə ki, qədrini bilməlidir, hörmətini saxlamalıdır. Allah Taala rəhmət eləsin. Bu günlərdə cümə günüdür. Allah bunu yazana rəhmət eləsin. Bizim dədəmizə də Allah rəhmət eləsin, ölənlərimizə rəhmət eləsin, ruhları şad olsun inşallah. Mənim inancım vardı, yəni bəlkə bəzilərinin inancı yoxdur. O hər kəsin özü bilər, hər kəsin öz qəbrinə ayrı qoyulacaqdır, özünün də hesabına ayrı yetişiləcəkdir. Kitabın burada yetişirik bir yerinə 1254 deyə bir şey görürük. Bu səhifəni oxuyarıq. Yəni PDF-də 133-cü səhifədir yox. Burada bu 1254 deyə sənə yazılıbdır. 28 əlbəttə qeydib buranı oxuyarıq, görürük ki, nədir? Buradan keçənki səhifələrə baxırıq. Kitabı ayrı adam ya da həman adam götürübdür bir ayrı bir şey tərsə yazıbdır. Burada hesab kitab eləyiblər, nəqqaşı çəkiblər, cildin üstün görürük ki, nə cür cırılıbdır, köhnəlibdir. Kitabın müxtəlif yerlərdən, açılardan əksin salıbdır ki, görək kitab nə cür su çəkibdir və nə cür köhnəlibdir. Onu da sağ olsunlar, belə kitabı göstərirlər ki, yəni əmanəti belə saxlayırıq. Kitabın son səhifəsinə gəldik. Burada mən Şah Sənəmin gün gibi bəyaz bacaqlarının arasına girib. Tamam, bu kitabı mən elə ki görmüşəm öncədən. Elə burasını oxuyanda yadıma gəldi ki, bunu görmüşəm. Və amma burada bu yazı amma burada son cümlələrini oxuyaq. Zaman dəxi zövqə və səfa sürdülər və gəlini əhbabları ağalar dəxi səfa etsinlər, anlar muradlarına ərdilər. Haqqı Teala cümləmizi cöclünü muradını verə. 1254 sənəsi amin, amin, amin. 28-i burada bir kəlmə yazılmış, silibdir. Nətəçənək belə bir şey vardı. Nə deməkdir bilmirəm. Məhəmmədi ya hududi belə bir imza ilə də bunu qutarıbdır. Bu kitab 1250
4-də yazılıbdır. Baxaq görək ki, nə qədər öncə olacaqdır. İndi 1400, əlbəttə 1400 deyil, 1448-dir yox. Bundan geçsək, çıxsaq 1200, 1254-ü çıxsaq, 194 il bu kitab öncə yazılıbdır. Amma bu biz gördüyümüz tarix budur. Bəli, kitabın əvvəlində, ən başında biz bunu oxuduq ki, 1630 yazıb bunu. Yəni indi 2000, bunu da yenə mən neylədim onu. İndi 2026 deyirik. Bundan çıxsaq neçə idi bu? 1630, 1630-u çıxsaq 396 il öncə bu kitab burada deyilir, yazılır. Yəni yazdıqları budur. Amma burada biz gördük ki, fərqli bir yazı var. Ehtimal verirəm bu kitabı biz öncələr görmüşük, amma bununla belə gedək bundan bir neçə səhifə əvvəlindən axirindən oxuyaq, görək ki, nədir? مناقب عاشق غریب و شاه صنم خانم، حکایت راویان شاعران اخباردن و ناقلان آثاردن و محدثان növruzigariden ravilər şöylə rivayət edərlər ki, bu şöylə sözü göstərir ki, bu Azərbaycanda yazılmayıbdır. Bu Türkiyədə, Osmanlıda yazılıbdır. Belə görülür. Amma ola bilər ki, fərqli olsun, baxaq. Ravilər şöylə rivayət edərlər ki, zaman o əvvəldə Əcəm ölkəsində Turuz şəhrində, Turuz hangi şəhrimiş bilmirəm, Turuz şəhrində bir bazərgan var idi. İsminə Xacə Məqsud deyərlərdi idi. 40 bazərganın başı idi. Rumidən Əcəmdə, Hindidə, Yəməndə, Bəğdad و Misridə ortaqları var idi və malının hesabını kəndi bilməz idi. O halidə ikən Haqqı Teala ol Adəmə bir oğlad ehsan eylədi. İsmini Rəsul qoydular. İşte oğlan 5-10 yaşına girdi. 5-10 yaşına yetişdi. Yəni biraz sinni yekəldi da. Bu halidə ikən Xacə Məqsud günlərdən bir gün xəstə oldu. Bildi ki, axiri motor məhəlləli mövtüdür. Bildi ki, axiri mövtüdür. Məhəlləli çağırdı Hacı Xacə cümləsi gəldilər. İki lülə duxan şey çəkirmişlər onlar. Duxan məmulən tüstü deyilir. O zaman istifadə edilmişlər. Bir qəhvə içdilər. Keyfləri gəldi. Bundan sonra Xacə Məqsud başını qaldırıb bunlara etdi. Ey xacələr, xoş gəldiniz, səfa gəldiniz. Ben sizi nə üçün bu çağırdım? Nə üçün çağırdım? Bulur musunuz? Xeyr, bilmirüz dedilər. Xacə Məqsud etdi. Baxın, xacələr, benim bu dötdən xalisə cəm'i mura bulur ben. Oxuya bilmədim burasını. Xacələr, benim bu dötürdən ya bu dötdən bilmirəm, xalisə cəm'i mula bulur ben oldu ki, öldükdən sonra belə bir şey deyəcəkdir. Xacələr, benim bu dötdürən bu dötdürən
xalisə xalqət cəm'i mula bulur ben. Oldur ki, öldükten sonra şu benim oğlum ve kızım Allah sonra size emanettir. Geçen bir mahalle var ise üzerine düşmeyecek söhbət söylemeye. Siz kerem inayet edip görüp gözədəsiz. Bir götüradan başına koymayasız. Bərəkəti. Siz bərəkəti Adəm başına koymayasız. Xatirimə müraət edəsiz. Allah Teala sizi iki cəhanda əziz və əla eyləsin, dedi. Bunlar etdilər Haqqı Teala'lı bizə ol günləri göstərməsin. Görürük ki, beləsi bir nağıldır və mən deyirəm bu kitabı bir nəzərimə gəlir ki, öncədən oxumuşam. Bu ondan bir yazı ola bilər ya da ki, hər nə. Bu əl yazı ilə tanış olmaq üçün biraz vaxt qoymalıdır, oxumalıdır, amma oxumaq olar. Yəni, məsələn, bundan bir 4-5 səhifə oxusa, adamın gözü bunun yazılarına adət elər və çox rahatca bunu anlar ki, nə demək istəyir və əziyyət çəkməz oxumasında. Bir də ki, cümlələr hər halda danışıq cümləsidir, şəfahi cümlədir. Yəni, bunu yazan ədəbi cümlələrlə yazmayıbdır. Onun üçün feil, fail, kəlmələrin düzlüğü, qələtliyi diqqət eləməyibdir. Yəni, mümkündür ki, imlalarda qələt yazıbdır. Bunu islah eləməyə ehtiyac ola bilər. Ya cümlələrdə mən üstə oxurdum, məsələn, cümlə qələtdir, amma biz bunu şəfahi deyə oxumalıyıq. Yəni, adam danışır, danışdığını elə o danışdığı kimi yazıbdır. Yəni, yazar o cür yazıbdır ki, güya buna nə desək, danışıq dili deyək, danışıq dilində yazıbdır, ədəbi dildə yazmayıbdır. Onun üçün kəlmələr məsələn, ədəbsiz də yazıla bilər bizim nəzərimizdə. Adam məsələn burada bir kəlmə işlətmişdi, məsələn mən oxumadım ya oxumağına çalışmadım məsələn. Bizim məsələn bu günləri mən burada deməyim biraz məsələn pis görünə bilər ki, kitabda belə bir şey, amma vaqiət budur ki, bizim insanlarımız söyüş də verirlər. Yəni söyüş də təməddünümüzün bir parçasıdır. Yəni bunu inkar eləyə bilmək pis də deyil, yəni bu da vardır da, varlıqdır. Yəni pis qəzabət eləyə bilmək pisdir, yaxçıdır. Təməddünümüzdə, uyğarlığımızda bunları da yaratmışıq. Yəni biz yaxşı şeylər də yaratmışıq. İçində bir sözlər vardır ki, biz onları küfür ya söyüş olaraq istifadə edirik. Amma onlar doğrudurlar. Yəni onlar pis bir şey deyil. İnsanın bədəni qaşı var, gözü var, başı var, dodağı var, qulağı var, ağzı var, dişi var, qəlbi var, böyrəyi var, nə bilim ciyəri var, ayaqları, bacaqları var və aləti mərdanəsi, aləti xanım aləti var ya kişi erkək aləti vardır və bunların hərəsinin özünün bir adı var və bu adlar o kültürün gözəl şeyləri də yaradır. Bizim bədənimizin heç yeri o birisindən pis mundar deyil, ya kəsif deyil, ya şey deyil. Bizim bədənimiz insanın bədəninin ağzı ilə filan yerinin heç fərqi yoxdur. İkisi də bədəndir. Təmiz saxlasan ikisi də bədəndir. Kəsif saxlasan ikisi də kəsifdir. Fərq eləməz. Başı da kəsif saxlasan, gözü də kəsif saxlasan iyrənməli olar, ərzişi olmaz. Bədənin aşağı tərəflərində təmiz saxlasan ağız kimidir, üz kimidir, bədənin bir parçasıdır və çox da önəmli bir parçasıdır. Biz onların amma məsələn onları işlətməyə bəzən söyüş olaraq işlədirik, bəzən gözəlliyə işlədirik. Amma dünyanın ən mühüm ünsürü, insanın ən mühüm ünsürü elə kəmərinin aşağısındakı bölümüdür və bu dalı tərəf olsun ya qabaq tərəf olsun, heç fərq etməz. İkisi də önəmlidir. Çox önəmlidir. Türkiyədə bir uşaq olmuşdu. Bu 8-9 gün tualetə gedə bilmirdi. Nənə də birinci uşaqdır, doğubdur, bilmir nədir. Böyük, yəni
nəvəsin gedir böyük nənə görməyə, gedir uşaq ağlır, bunu şey eləyə bilmirlər filan bəhman. Döktürə də aparırlar, döktür başa düşmür. Birdən baxır görür ki, bunun dalı tərəfdən dəlik deyil. Uşaq tualetə gedənmir. Yeyir, amma tualetə gedənmir. Ölür, uşaq partlamaq üzrədir, amma bunu aparırlar döktürə, deyir ki, döktürə işte baxmasan görəsən bunun daldan yediqləri çıxmağa yol var ya, yoxdur. Onlar məmulən deyiblər elə yol olar da yolsuz olmaz ki. Yox, bunun yolu yoxdur. Bir nənənin ağıllılığı ilə uşaq necə tapır, ona dəliyin açırlar və o uşaq rahatlaşır. İstəyirəm nə deyəm? Deyəm ki, önəmlidir. Bizim bədənimizin hər bir tikəsi önəmlidir. Və hər bir tikəsi gözəldir və möhtərəmdir. Amma bunları savaşda da, söyüşdə də işlədirik. Bu anlamda dünyanın hər yerində bunların adları hətta müqəddəsdir deyərəm. Məsələn, Hindistanda bunlar müqəddəsdir, bunların məbədi vardır, bunlara bina düzəldiblər, bunlara şey ediblər. Biz nədənisə fikir edirik ki, ədəblilik budur ki, bunların adlarını deməyək. Məsələn, farsça deyək, ya ərəbcə deyəndə fikir edirik ki, daha çox ədəbli danışırıq. Ədəbli deyil bu. İttifaqən ədəbsizlikdir. Bir dənə üzvün adını sən doğru demirsən. İstəmirsən deyəsən, ya utanırsan onun adını deməkdən. Ya işlə təxəssüsü bir şeydə onun adını işlədəcəksən. Döktürə gedirsən, adını işlədəcəksən. Bir şey olurdu, adını işlədəcəksən. Amma o yerdə ki, ümumidir, ehtiyacı yoxdur bunun adını deyəsən. Niyə deyəsən ki? Ki, utanasan da, ya utanmayasan da. Məsələn, döktürlərin, özəlliklə xanım döktürü, ya bədənin o aşağı bölümünün döktürü, hətta sinə döktürü. Məsələn, bizlər bunların adlarını gətirməkdən qorxuruq. Məsələn, döş deyərək də istəmirik deyək məməsi var, deyirik döşü var da. O bizlərin adlarını demirəm. Döşü var. O halda ki, döş bir ayrı bir şeydir. Məmə də bir ayrı bir şeydir. Bunların bir-biri ilə fərqi var. Biz bunların fərqini bilməliyik. Və bunlar söyüş deyil. Bunlar çox da gözəl sözlərdirlər. Bunlar onların bədənimizin adıdır. Biz bədənimizi Allah yaradıbdır və biz bundan faydalanırıq. Evimizdə uşaqlarımızla bunları böyütməyə bunlardan faydalanmışıq. Nədən isə bunları utanmağa, şərm-i həya fikir eləyək. Bunu bizə kim deyiblər, bizi bu cür eləyiblər, vaqəən bilmirəm. Bu da eyni o cür ki, deyirəm, mollalar. Mən dünən bir video yaydım. Oxuduğumuz kitablardan bir Həzrəti Məhəmməd sallallahu aleyhi və səlləmin bir miniatürü var idi. Onu ərəbcəsini yaymışam, türkcəsini də yayacağam bir-iki günəcən. Orada münafiqləri gətirdim ortaya. Münafiqlər kimdilər? Əslən, münafiqin mən indiyəcən mənasını özüm düşünməmişdim. Çox diqqət elədim ki, münafiq nə demək olar? Münafiq məncə o adamdır ki, dinin adından, özündən istifadə eləyə, səkkəl qoya, nə bilim, möhür vura filan, bəhman, and içə filan eləyə, şəxsi mənfəətini qazanmaq üçün, şəxsi gücün qazanmaq üçün, yəni şəxsi üçün dindar göstərir özün, ya dinçilərə məsələn yaxınlaşır, ya din işləri görür, molladır, məmuli adamdır, nohəxandır, nə bilim, namaz qılır məsələn, amma hamısında bazardadır, dükandadır, oradadır, burada hamısından hədəf budur ki, mən pul qazanım. Mən güc qazanım, idarədə filan yerdə gücüm olsun, pulum olsun. Eləyə bilim, adamlar mənə şəkk eləməsinlər. Desinlər, bu mömündür, bu oğurluq eləməz, bu pul qazanmaq istəməz filan. Bəhman, məncə nifaq buradadır, münafiq buradır. Məncə münafiq budur. Mən də elə bunu yazdım. O videodan da istədim ki, bunu Həzrəti Məhəmməd elə bir danışır, bunu deyir ki, bir zaman gələcək ki, münafiqlər milləti dindən qaçırdacaqlar. O nə cür münafiqlər kimdirlər? Din alimləri, bir də yazmışdım, pula və gücə bu dini istifadə edəcəklər, istifadə edəcəklər bu dinin adından, bu dilin davranışlarından pul və güc toplamaq üçün. Məncə bu iki dənə, yəni pul və güc toplamaq üçün insanlar, yəni mənfəət üçün, şəxsi mənfəətlər üçün, millət üçün yox. Bir var ki, deyəsən, İslam dünyası üçün və müsəlmanlar üçün, türklər üçün, millətim üçün çalışıram. Orada tamam,
dindən faydalansan, çox da gözəl. Amma o zaman ki, şəxsi mənfəətlər, mən qazanım, amma insanlar deməsinlər ki, şək eləməsinlər, mən oğurlayım, mən ixtilas eləyim, mən filan eləyim, mən bəhman eləyim, insanlar deməsinlər ki, bu oğurluq elər, yox, bunu gizlədim. Dinin altında saqqalın, nə bilim, Bismillahirrahmanirrahim, təsbih götürmə, filan, bəhmanı. Məncə nifaq buradadır. Yəni, münafiq deyəndə bura gəlir. Hər halda sözü gətirdi, iynə də bezi gətirdi, gəldik bura, çatdıq, belə bir sözlər dedik. Bu kitabın gedək bir ayrı səhifəsindən, 20-ci səhifəsindən, hər 20 səhifədən 1-2-3 sətr oxuyaq, davam edək. Bura 20-ci sətirdir, görək nədir? Gəddilər və bir də gəldükdən şairlər bunları gördülər. Andan oğlan qəhvəyə ürüb ixtiyarı göstərdi. İşte o sətmi bu dedi. O sitəm ehtimalən olacaq, qələt yazıbdır. Məsələn, bu dəstəli T ilə yazıbdır, sitəm olur. İşte o sitəm budur dedi. Validəsi gəlib səlam verdi. Vasitədir ehtimalən. Üstələr səlamını aldılar. Ehtimalən vasitələr olacaqdır. Mən bunu vasitələr görürəm, amma ola bilər vasitə olmasın. Üstələr yazılıbdır. Üstələr səlamını aldılar. Validəsi etdi Allah Rəsulünə oğlumu ləğ sənimi çıraq elə. Sənmi çıraq elə. Ha, oğlumu ləğ sənmi çıraq elə. Yəni şagird tut özünə. Çıxsın dedi. Bəli, həmşirə, dünkü gün gəlmiş bəni çıraq olur misin? Dedi. Mən də bir məksin varmı? Bir kəsin, bir kimsən varmı? Deyə sordum. Sizi almış gəlmiş dincə validəsi. Görürsünüz ki, danışdığı, yəni adamlar bir-biri ilə danışırlar. Yazı danışmaq formətindədir. Kəlmələr deyil, o cür, yəni ami kimi yazılıbdır. Məsələn, həmşirə kəlməsin bir cür yazılıbdır. Kəlmələri yazılması fərqli. Dedim, məncə usta, məsələn, orada oxudum vasitə, o ustasidir, ustalar, usta. Ustalər səlamını aldılar. Məsələn, orada indi burada görürüm ki, usta oxusaq daha yaxşı olacaqdır. Amma dəstəli T ilə yazıbdır. Məsələn, ona görə ya, məsələn, burada oğlumluq sənmi çıraq elə. Deyir ki, sən istəyirsən, sual soruşur ki, oğlumluq sənmi çıraq elə. Çıxsı dedi. Çıxsı ya çıxsı olub. Məsələn, dedi. Bəli, o çıxsı bir iş adı olacaq, bir usta adı olacaqdır, biləsi deyibdir. Bunları görürük. Gedək 40-cı səhifədən bir neçə sətirdə oradan oxuyaq. Burada şeir var. Çəşo şeirlərdən 2 nəfər oxumuşdu. Birini oxuyuruq. Şeirlərdən birini oxuyaq. Görək nə deyir. Əvvəldə biraz şeirdən öncəsini oxuyaq. Görək ki, nədir. Məsələn, burada sətrin axirinə gələndə, buna görə sətirlər bir xəttdə olsun, sətrin başı bir hey yazıbdır. Hidayət hey, 2 gözlü hey yazıbdır. Amma bu sətirləri düzəltməyibdir, əyri qalıbdır. Sətirlər əyridir, beləsi mocu var. Sətirlərin aşağıdan qarnı gedib aşağıya, beləsi bir şey. Diyar-ı qurbəti ixtiyar etdim. Nə keçim gecə və nə gündüzüm gündüzdür. Məsələn, bu keçim ehtimalən gecəm gecədir. Məsələn, keçim yazıbdır. Nə keçim gecə və nə gündüzüm gündüz. Ah, əfqan eylə bənim halım pərişan ikən, sən bunda səfa edərsin. Deyib, gəlib küşgə
oturdu. Ondan qəhvələri içdilər, keyfləri gəldi. Bundan sonra ehtimalən Xoca yazıbdı. Ehtimalən yazıb Höcə. Höcə Sinan etdi. Sinan adamın adıdır. Höcə Sinan etdi. Oğlum, biraz sazını al bəqalım. Biraz səfa cünbüşi edelim dedi. Aşık Qərib başladı. Üstün efendim deyib. Üstün ehtimalən bilmirəm nə deməkdir, amma üstün efendim deyib sazını əlinə aldı. Bakalım nə söylər Aşık Qərib. Görürsünüz ki, mən bunu radyo şah zamanı idi. Biz Təbrizə daşınmışdıq və birinci radyomuza almışdıq. Urmiyə radyosu şah zamanı hər gün aşıqlar bir nağıl deyərdilər və mən onu bir neçə il qulaq asdım. Çox sevərdim. Allah rəhmət eləsin, ölüb gedib o aşıqların bəzisi. Çox cəlibdir. Dərya kənarında balıq olarkən göründü gözümə sayə qaşları. Adından, torandan dərdi cəm eylər. Döndürdü əqlimi zaya qaşları. Zay, məsələn, burada dəstəli T ilə yazılıb, dəstəli za ilə yazılıbdır. Bilmirəm nə deməkdir, niyə beləsi yazıbdır. Gözlərin sevdicim hey boyu təbi. Gözlərin sevdicim hey boyu təbi. Yaz gəlincə orta bülbülə zoqi. Dost yeni yığıyor ciəlin şoqi. Nəminə cəhali. Dost bəni yağıyor cəhali şoqi. Cəmali olacaq. Cəmali şoqi. Məsələn, burada bu cəmal hicaliyi kimi belə bir şey yazılıbdır. Yəni, amma mən cəmal oxudum çünki ayrı bir şeyə bənzədə bilmədim. Dost bəni yağıyor. Məsələn, burada yenə də bu bəni özü bir formatda yazılıbdır. Dost bəni yağıyor cəmali şoqi. Bənzər üç gecəlik aya qaşları. Qaşların. Bənzər üç gecəlik aya qaşların. İndi bu aşıq olsa, bu sazla bunları qəşəngcə oxuyar. Yəni, bu mən indi oxuya bilmirəm. Amma aşıq olsa bunları çox gözəl oxumaqdır. Dərdimdən bilir misin ey əhli kamil? Yandı şah pərilər, oldu səlsəbil. Bu üstə əlindən çıxmağa nə qabil? Bilmirəm bu nə oxunacaqdır. Dönmüş bir qudulu paya qaşların. Dönmüş bir qudulu yaya, yay sözü olacaqdır. Dönmüş bir qudulu, qud yaxçı və müqəddəs. Dönmüş bir qudlu yaya qaşlarınca nə deyirəm? Məsələn, burada qutlu gərək olaydı. Məsələn, qudlu yazıbdır. Qutlu olsun. O cür. Başına döndücüm gül yüzlü hoca. Başına döndüyüm gül yüzlü hoca. Gəl mərhəmət eylə bəndəni acə. Qərib edər İndi bunu nə oxuyayım bilmirəm. Məsələn, qərib edər poq yazılıb. İndi burada poq nə deməkdir? Amma qərib edər yox çəkmişəm nəticə. Bu çox olacaqdır. Ehtimalən çox olacaqdır. Qərib edər çox çəkmişəm nəticə. Döndərdi çeşmimi çaya qaşların. Məsələn, burada bu şeiri gördük. Çox da gözəl. Sonra davam edir. Əlbəttə bir ayrı şeirlə oxuyayım oranı da. Söylədi. Qız dəxi pəncərədən kəndini geri aldı. Qız pəncərədən kəndini geri çəkincə Aşıq Qərib sazı əlinə aldı. Bakalım nə söylədi.
Qürbət eldə, yar əldə sevdiyim. Qürbət eldə, yar eldə sevdiyim. Gözüm başı, yaşı, qanlı dilim. Zar eylər, beləsi bir şey olacaqdı. Gözüm yaşı, qanlı dilim. Dad eylər ehtimalən. Ehtimalən beləsi olacaqdı. Ya da zar. Küçükdən göz açısı gördüyüm, bana səndən qeyri kim imdad eylər. Görürük ki, beləsi şeirdir, devam edir. 40-cı səhifədən, 40 oxumuşdu, 60-cı səhifədən bir. Burada da yenə şeir vardı. Bu şeirin əvvəlini tapaq, oradan oxuyaq. Görək ki, nə olub? Burada nə oldu? Hardan gəldi? Dedi, ben derdin bir içən bin oldu. Dedi, benim derdin bir içən bin oldu. Ben sizə nə edə, ehtimalən bunu nə edərəm, bəid kimi yazılıbdır. Nə edə, edakiləyim deyib, aldı sazını əlinə, bəqəlim, aşıq qərib validəsinə nə söylər, validəsi oğluna nə söylər, aldı aşıq qərib. İndi burada nənə bala bir-birləri ilə sazla danışırlar. Başına döndücüm gül yüzlü ana nənəm. Başına döndüyüm gül yüzlü nənəm. Gedəm qürbət eldə gəzəyəm bir zaman. Nəsibim qürbət eldən verildi. Burada nənəsi deyir bunları. Aldı nənəsi. O birinci, əgər oxusan beləsi, qərib beləsi deyir. Başına döndüyüm gül yüzlü nənəm. Gedim qürbət eldə gəzim bir zaman. Nənəsi deyir, aldı nənəsi. Anəsi. Nəsibim qürbət eldən verildi. Gedim qürbət eldə gəzim bir zaman. Ora şeyinmiş, bu 4 dana qəribinmiş. Anası buradan bu üzənə deyəcəkdir. Mən bir də qeydim oxuyayım. Başına döndüyüm gül yüzlü nənəm. Gedim qürbət eldə gəzim bir zaman. Nəsibim qürbət eldən verildi. Gedim qürbət ellə gəzim bir zaman. İndi buradan bu üzərinə anası deyir. Hərəsi 2 beyt oxuyur. İndi bunu beləsi təşxis verdim. Demə oğlum, demə, şimdi ağlaram. Çəkər çəküm, ehtimalən cicər çəkib eşqə, oduna tağlaram. Cicər cücüm olacaqdır. Çəkər cücüm eşqə, eşq oduna tağlaram. İntisar edü yolda bağlaram. İntizar edib yolun bağlaram. Gedib qürbət eldə ağlatma bəni. Qərib deyir indi. Görək qərib nə deyir? Canım nənə. İndi orada nənəm demişdi. Burada indi deyir ki nənəm. Burada deyir ki nənəm. Canım nənə yaşın ağlama. Yaşın ağlama nə deməkdir bilmirəm. Canım nənə yaşın ağlama. Cicər çəküm, ciyərim elə bir istirik deyir. Cicər çəküm, eşq oduna tağlama. Bən gedəyim bəni buldun anləmə. Gedim qərib eli gəzüm bir zaman. Anası deyir, oğlum sən gedərsən mən də gedəyim. Çəkib eşq ilə qətarini yedərim. Nə deməkdir bilmirəm. Məmacidən umdugini haram edərim. Əmdiklarını deyir etmə. Məmacidən əmdugini haram edərim. Gedib qürbət elə ağlatma bəni.
Burada da anaların həmişə əlində bir silahları var da. Əmdiyin südü haram elərəm odur. Canım nənə yetər. O indi qərib deyir ki, canım nənə yetər ağlatdın məni. Mevlaya əmanət eylədim səni. Nənə qız qardaşım görünməz halini. Gedim qürbət eli gəzim bir zaman. Anası cavab verir və sonra şeir qurtarır əlbəttə. Oğlum sana Rəbdən, Mevladən bulsun. Oğlum sana Rəbdən, Mevladən yolsun ya bulsun. Bu zəhr ilə nənan bağrı xun olsun. Aqlan oğlum, qız qardaşın gəlsin. Gedib qərib elə ağlatma bəni. Davam edir, çox gözəl və mən duyğulandım, gülmağıma baxmayın, amma gedim 80-ci səhifədən bir dənə oxuyaq. Çox gözəl duyğulanmalı və ləzzət aparmalıdır. İçi doludur qəm ilə, qüssə ilə, şadlıqla. Çox gözəl bir nağıldır. 80-ci səhifədə də bir şeir vardı. Ondan da bir üstə sazı əlimə alır da bir qaç beyt söylərəm. Sonra durursun dincə gəl. Oğlan təfəkkür eylədi, etdi. Əgər yalan söylərsəm canım gedər, əgər doğrusu əlimdən qətrələr gedər. Ehtimalən qutərər gedər, dəstəli teynədir. Qətrə kimi yazıb, amma qətrə mənisi vermir. Əgər doğru əlimdən qatarlar gedər ehtimalən. Deyib etdi. Haydi bunun sözünü bəni tutmaz, canım aşıq qərib oldu. Deyincə şah sənam eylə qoca qəri. Nə demiş gəl oğlan şah. Şah dildən və dicləmişlər aldı qəribin nənəsi. Qəribin nənəsi görək nə deyir. Başına döndücüm gül yüzlü sinam. Başına döndücüm gül yüzlü sinam. Ağlasanam, ağlasanam, ağla. Necə oldu qərib. Yeni başdan, bəni ödlərə yaxdı. Bəni başdan, bəni odlərə yaxdı. Ağla sinam, ağla, necə oldu qərib. Sinam adında bir adam indi buna cavab verir. Qurbanın olayım, gül yüzlü nənəm. Yencə ağlamayım, necə ağlamayım, gəlmədi qərib. 7 ildir atəşinə yanıram. Necə ağlamayım, gəlmədi qərib. Şeiri indi yavaş-yavaş tanış oluram əl yazmayla. Məsələn, bu necə ki oxuram, bu yencə yazılıb məsələn. Amma mən bunu necə oxumağa çalışdım, çünki gördüm ayrı bir məni verməz. Aldı qızı ya qəri. İndi burada qız ya qəri bilmirəm ki, hansısıdır. Yəni bir dənə nöqtəsi var. Gərək bunu qız oxuyaq, qəri oxuyaq, nə oxuyaq? Görək ki, o kimdir? Gör ki, fələk şu bizlərə nə işlədi? Düşmənləri qapımızı taşladı. Qan qurdu, canım çıxmaya başladı. Ağla sinam, ağla necə oldu qərib. Sinan deyir ki, qərib bəni bu günlərə gətirdi, həb dərdimi bir dəftərə gətirdi, bir zalim də qərə xəbər gətirdi, necə ağlamayım, gəlmədi qərib. Aldı validəsi şeir deyir, yəni nənəsi. Bən zəhrəyəm, nələr gəldi başıma. Bən zöhrəyəm, nələr gəldi başıma. Fələk ağı qanlədi, qatlədi tatlı aşımə. Fələk ağı qatdı tatlı aşımə. Ağı zəhər deməkdir. Ödün içində olur ha o. Ehtimalən onu deyir. Fələk ağı qatdı
tatlı aşimə. Tatlı, şirin, məzəli. O şey ki, acı olmaya, yəni yeməli ola, ona tatlı deyilir. Şirin anlamında deyil. Yəni tatlı dad verər. O şey ki, o qədər pis ola ki, yeyə bilməyək, ona tatlı da demirik. O tatlı deyil. Yəni ya duzlu olsun, çox duzlu olsa məsələn, o da o yeməğin dadı yoxdur. Benim anası dedi ki, ben zöhrəyəm, nələr gəldi başıma. Fələk ağı qatdı, tatlı aşimə. Qanlı kömləgini atdı qarşıma, qarşıma. Gətirdilər qabağıma qanlı köynək qoydular ki, oğlun qərib ölübdür. Ağla sənəm, ağla necə oldu qərib. Sinam görək nə deyir? Söylə nənəm, söylə dilin tutulsun. Fələk qəhr eyləsin, belin bükülsün. Şah sənəmi ağladan Moğlan bulsun. Ağla sənəm, ağla necə oldu qərib. Buradan bu üzə indi şimdi Şah Sənəm, burada Şah Sənəm danışan. Şah Sənəm böyle söyləyincə həman gəl oğlan, gül oğlan sumaqda. İndi buradan beləsi nağıl değişir, oxumayaq, çox calibdir orası. Davam edir. Mən gedim 100-cü səhifədən bir neçə sətirdə 100-cü səhifədən oxuyaq, görək ki, nələr var. Bunun da əvvəli var, şeirdir yenə də. Görək, əfəndim dedi. Ol zaman paşa etdi. Ey oğlum, bu paşa da başa yazıbdır. Başa etdi. Ey oğlum, axər bilit şünfəsini, bu bilit nə deməkdir bilmirəm. Axər bilit şünfəsini bir dəxi eşidəyim. Ondan sonra var Allah Teala selamın dersin. Allah su sürücünə versin. Allah su sürücünə sevdicinə olacaqdır. Sevdicinə qarışdırsın. Allah ehtimələn bu da səni olacaq. Allah səni sevdicinə qavuşdursın. Allah Teala selamın versin. Allah seni sevdicinə qavuşdursun deyincə o zaman Aşıq Qərib iki dizi üstünə gəlib sazını əlinə aldı. Bakalım paşaya nə demiş, nə söyləyim sana dinlə əfəndim. Bunu da aşıq bizə deyir. Bu bir dənə aşıqdır. Elə o cür ki eşidibdir, o cür də tərif edibdir, o cür də şeiri yazıbdır. Yəni savadı yoxdur o qədər. Bu qələtləri çoxdur. Bir də ki sürətlə yazır da, yəni orada diqqət eləmir nöqtələrə. Onda görək. Ben söyleyeyim sana dinle efendim. Fulan ile felek ile düşman oldum o ağlarım. Ben söyleyeyim sana dinle efendim. Felek ile düşman oldum ağlarım. Qorxarım ki həsrət qalım yarıma. Bula bilməz şaşkın oldum ağlarım. Bizim eller dağdandır, virandır. Bizim eller dağdandır, virandır. Qədir Mövlam hər muradi verəndir. Genə köklüm oy qışdır, borandır. Genə köklüm evi qışdır, borandır. Əliflər o qədər kiçik yazılıbdır ki, təqribən deyirəm ki, əlif deyir. Amma sonra gördüm ki, bu ayrı bir şey oxunmayacaq. Orada o qərəltini mən əlif oxuyayım. Yazı gəlməz, qış bən, yazı, yaz yəni. Yazı gəlməz, qış bən oldum ağlarım. Yürdə kimin yarələrim sizlər. Yüreğim ehtimalle olur. Yüreğimdə yarələrim sizlər. Mərhəm yapışdırın bəkilər, qazilər.
Mərhəm yapışdırın bəylər, qazilər, vəli kögül səlasini ərzülər, vəli kögül könül, vəli könül səlasini ərzülər, əldən ələ düş, əldən ələ düşbən oldum ağlaram. Əldən ələ düşbən oldum ağlaram. Aşıq qərib öldürsərin canda gizliyə. Aşıq qərib öldürsərin canda gizliyə. Bilmirəm nə deməkdir bu öldürsərin. Cigərciyin kəbab edib gözləyə, aşıq qərib səlasini özləyə, gəldi cümə peşman oldum ağlaram. Bu da 120-ci səhifə. Gedək 120-ci səhifədən bir şeir yazısını oxuyaq. Hər nəminə şansımıza düşsə oradan biraz oxuyaq. 120-də şeir azdır, fəqət 2 beytidir, amma oxuyaq görək nə vardır. Ya da əvvəlindən. Bən Leylün görüşürlər. Bilmirəm, qabağını oxumaq üçün, bu nə cür oxunacaqdır? Gülüşlər, gülüşürlər. Şairləri vardı. Məhəmmədin məclisində heç şənlik yox. Hər kəs Dəli Məhəmmədi zoqa əliyorlar. Bunlara Dəli Məhəmməd qızardı. Andan aşıqa qərib ayaqda gəzinməyə buna dedilər ki, bə hey yoldaşım, gəzinib durma. Gəzinib durmaq, gəzinmək yəni öz-özünə dolanır. Gəzinib durma, qızının aç ayı ehtimalən. Sana yemək gətirəlim. Qarnın aç isə, beləsi oxuyacaq. Gəzinib durma, qarnın aç isə qarnın. Qarnın aç isə sana yemək gətirəlim. Ağız qəhvə gətirəlim. Nə üçün ayaqda gəzirsin? Deyincə, aşıq qərib gəlib Dəli Məhəmmədin məclisinə andan usul ilə sazın tilinə toxundu. Andan Dəli Məhəmməd etdi. Aman yoldaşım, mən səni kökdə ararkən, mən səni gökdə ararkən yerdə buldum. Buyurun, oturdilər. Andan yemək gəldi, qəhvə gəldi. Yeyib içdikdən sonra Dəli Məhəmməd etdi. Al şu sazı bizə birkaç bilit türkü söylə. Bu bilit nə deməkdir ya? Bili nə deməkdir? Bilmirəm nə deməkdir. Beyt olacaqdır. Ehtimalən beyt olacaqdır. Beləsi bilit yazılır. O üstdə də bir yerdə oxunmuşdu. Amma birkaç beyt türkü söylə. Dürlü, dərdli söylə. Dedi qərib etdi. Dedi, qərib etdi. Mən dərədən, dəpədən söylərəm. Bəlkə darılırsun, dedi. Dəli Məhəmməd etdi. Yoldaşım, buna döktün oy derler. Bana Dəli Məhəmməd etdi. Yoldaşım, buna, yəni mənə, buna dökdən oy derlər. Adı derlər. Bilmirəm nə deməkdir. Bu adı. Hər kəs bildiyini söylər. Bunda dügün, okey, tamam. Dəli Məhəmməd etdi. Yoldaşım, buna dügün adı derlər. Dügün evi derlər, üzr istəyirəm. Buna dügün toy məclisiymiş, onu deyir. Buna dügün evi derlər. Hər kəs bildiyini söylər. Bunda dügün sahibinin belə hökmü keçməz. Anamıza, soyumuza da nə söylərsən söylə dedi. O zaman aşıq qərib sazını əlinə aldı. Bakalım nə söylədi? Aldı.
Dün gecə Hələb şərində. Ehtimalən şəhri olacaqdı, şərində yazıb. Dün gecə Hələb şərində eşqin tulusini içində gəldim. Eşqin tolusunu içimdə gəldim. Ona necə varım verdim hocaya, malimdən, canımdan keçdim də gəldim. Beləsi şeir davam edir. Görək ki, hara gedəcəkdir və nə cür olacaqdır. Gedək 140-cı, yəni kitabın sonuna gəldik, yetişdik. 40-cını oxuyaq, amma burada 132-də kitab qutarır, 132, 133-də. Ona görə bu kitabın son səhifəsindən qalan yerdən biraz oxuyaq. Əlbəttə dedim, birazı özəl oxumalıdır, çox açıqdır. Açıq yazıbdır, ər-arvad arasında oxunmalıdır, yəni əslində. Çünki çox açıq və gözəl əlbəttə yazılıbdır. Biraz həya lazımdır ümumidə bunu oxumaq, ona görə qalsın orası. Qapısını kitləyib gəldilər, andan bunlar içəridə namaz qılıb, niyaz edib, dua və sənadən sonra, şimdi aşıq qərib qızın cəmalinə baxınca, Şah Sənəm yüzünü ona çevirdi, andan aşıq qərib sazını əlinə aldı, baxalım nə demiş indi. Son indi görüşüblər, evləniblər, gəliblər otağa, namazlarını qıldılar, ibadətlərini elədilər, Allaha şükür elədilər ki, bir-birlərinə qavuşdular. İndi qərib istir Şah Sənəmin üzün görə, cəmalın görə, sazın götürür və onu oxuyur. Sonra da gedəcəklər sevişələr. Biz indi bu bölümdən biraz oxuyacağım. Çox oxumayacağım dediyim kimi. Çünki gedib də orada 2 nəfər qalıb otaqda. Yataqları da açıqdır. Gedəcəklər orada keflərinə baxırlar. Elə bu cüzü yazıb. Yəni çox açıq yazıbdır. Mən həya edirəm burada umum üçün oxuyanda. Bugün bir mahtab gördüm. Bugün bir mahtab gördüm. Aşinalığa məhal İndi bunu nə oxuyacağım bilmirəm. Yəni yazıların hələ şey eləyə bilmirəm bunu. Aşinalığa məhal ancaq. Bugün bir mahtab gördüm. Aşinalığa mahal ancaq. Bəki doğmuş aya bənzər. Bəki ya yəki yəni ən gözəl yekə, ən yekə. Yəki doğmuş aya bənzər, qaşları hilal, əncü. Ancaq. Qaşları hilal ancaq. Qalanı bilmirəm nədir yazılıb. Aşıqlar ölmədən qaçmaz. Bana cəmalin açmaz. Bu məhəbbət bəndən keçməz. Məhəbbət başqa hal ancaq. Biraz da cilayə elədi ki, üzü və aşk görüm də. Yəni o xanım qıza deyib ol iki aşıq dərdiməndilər, soyunub getdilər də işimiz yox. Buradan bu ilə işimiz yoxdur. Kitab qurtardı. Burada əhbabləri, ağaları dəxi səfa etsinlər. Yoldaşlarımıza, yəni hamısı dua edir. Buradan bu izə ki, çadır qurub andan sonra bir-birlərindən murad alıb, murad verdilər. Andan sonra bir neçə zaman dəxi zövq-ü səfa sürdülər və gəlinin əhbabları, ehtimal ağalar dəxi səfa etsinlər, anlar muradlarına ərdilər. Haqqı Taala cümləmizi köklü muradını verə. Amin, amin, amin. Səni 1254, 28 burada bir şey yazılıbdır. Nətdəçənin belə bir şey yazılıbdır. Aşağıda imza vurulub, amma oxuya bilmirəm. Mən Məhəmməd Rəhi belə bir şey oxunur. Məhəmməd Rihi belə bir şey oxunur. İndi bunu kim yazıbdır, onu bilə bilmədik. Bu günün 5-ci kitabı oldu. Bunu əlbəttə bu mənə Aşıq Qəribinlə və Aşıq Sənəmin, Aşıq Qərib ilə Sənəmin
nağılın qəşəng oxuduq. Məncə bir 10-15 səhifə oxuduq bu kitabdan oradan buradan. Bu çapa getsə çox kiçik kitab olar, amma əl yazmadır və yekədir və şeydir, ona görə 132 səhifə görsənir. Amma çapa getsə mümkündür ki 60 səhifə, 70 səhifəlik bir kitab olsun. Gedək bir ayrı kitab açaq ki, burada əlbəttə buna tarix qoymuşdu. Bu cəlib idi. Bu tarixi yazsaydıq burada pis olmazdı. 1254 Hicri. Bunu orada yazmışdı. İndi gedək 3-cü əsl kitab. Yəni o birisi kitablar ki, çapıdır, onları hesab edirəm. Bu da əlbəttə indi nədənsə bu tarixi məncə burada əlbəttə onu bir iş görək də. Biz bunun əvvəlində o Fransada bir şey yazmışdılar. Görək ki, bu Fransada yazdıqları bizim düşüncələrimizlə, o anladığımızla bir gəlir, yoxsa yox. Bunu mən buradan icazələrinizlə götürdüm. Buradan ayrı kitab açım. Əsli Kərəmi də açaq. Bu günlər bizimki aşiqlər, məşuqlar yazısından gəlibdir. Onu görərik. Oradan danışarıq. Amma gedək əvvəl bu günləri bu kitabı görək Fransada saxlanan kitaba o Fransızca nə yazıblar? Bunu bir anlayaq, yaxşı olar ki, bunu anlayaq. Bu gün bir əl yazma ilə çevirməmişəm. Bu gün bir əl yazma ilə tanış oldum ki, Osmanlıda yazılıb. Bu əl yazmanın adı Mənaqib-i Aşıq Qərib və Şah Sənamı dəndəli sığla, 3 dəndəli sığla Sənəm xanımdır ki, ədəbi dildə yox, bəlkə aşıq söylər kimi. Bu aşığı əliflə yazaq ki, o aşıqdan fərqi olsun. Aşıq söylər kimi saz və söz ilə uslubu ilə yazılmış. Bu kitab Fransada saxlanır. Kitabın ən başında Fransızca bir mətn var. Bu mətn kitab haqda nələri söylər? Ta o mətnin əksini qoyaq bura ki, eləyə bilsin bunu bizə, desin ki, bu nədir? Əziz dostum, bu sevimli və hikmətli yolda sizinlə yoldaş olmaq mənim üçün bir fəxr və şərəfdir. Mənqib Aşıq Qərib və mən bunu qələt yazmışam. Bəli, mən qələt yazmışam, bunu düzəldim. Mənaqibi bu gün bir əl yazma ilə tanış oldum ki, Osmanlıda yazılıb.
Bu əlyazmanın adı Mənaqibi Aşıq Qərib və Şah Sanam xanımdır ki, ədəbi dildə yox, bəlkə aşıq söylər ki, kimi saz və söz uslubu ilə yazılmış. Bu kitab Fransada saxlanır. Kitabın ən başında Fransızca bir mətn var. Bu mətn kitab haqqında nələr söylər? Tamam. Mən fikirlərim ki, oldu. İndi buradan bu hissəsini görək. Salam aleyküm. Faylındakı Fransızca mətn əslində bu əlyazmanın məzmunu haqqında deyil. Bəlkə bu digital nüsxəni təqdim edən Qalika və veb-saytının istifadə şərtləri və hüquq qaydaları haqqındadır. Bu mətndə yazılanlar belə xülasələndirə bilərik. Əlyazmanın tarixi. Sənəddə qeyd olunub ki, bu əlyazma 28 Zilhəcci 1254-cü il mütabiq 14 mars 1839-cu miladi ili, yəni tarixində aiddir. Yəni biz də bunu dedik ki, 1254-dür. Burada da 1254-dü yazıbdır. Orada 28 Zilhəccə yazıb, amma mən Zilhəccə oxuya bilmədim. İndi bu dediyinə görə bir baxım görüm ki, bu Zilhəccə oxuna bilərmi, oxuna bilməzmi? Ona bir baxalım. Bu hangi kitabdır beləsi? Bu ayrı kitabdır. Bu əslində Kərəmdir. Bu birisinə baxacaqdıq. Burada Zilhəccə oxunmur, amma bəlkə də bilmirəm. Oxuya bilmədim mən onu. İstifadə şərtləri. Bu mətnin böyük bir hissəsi Fransənin Milli Kitabxanası tərəfindən təqdim olunan digital mühtəviyyatın istifadə qaydalarını izah edir. Hüquqi qeydlər. Fəqət o şeyin bizə mühümmidir, tarixi ki, elə burada aynı tarixi yazıblar. Bəs o birisi tarix ki, biz hesabladıq, əvvəldə var idi, o kitaba aid deyil, o bir ayrı bir şeyə aiddir. Bugün başqa bir əlyazmaya keçirik. Qalsın, elə beləsi qalsın, bunu oxuyaq görək ki, bu nədir? İkinci kitabı açırıq. Əslində bugünün o dostumuz Ağbayraq yazdığı kitabın kitablarla yanaşı ki, açdıq fəqət tanıtdırmaq üçün bu günləri milli insanlarımızın kitablarını tanımaq və oxumaq bizim borcumuzdur. Bu günləri bu ikinci əsli kitabdır ki, oxuruq. Yenə də bu Fransada saxlanır. O 1623, yenə burada görürük Fransənin yazısında. Kitabın cildini görürəm. Cildi cırılıb hətta. Yəni nəinki köhnəlibdir, cırılıbdır, rəngi zadı gedibdir. Əcəba gün imiş, yoxsa kağız imiş? Mənə gəlir ki, kağız imiş, amma ola bilər ki, gün olsun. İçindən cildini görürük və kitabın o yer ki, bir-birinə vərəqlər yapışır, şirazəsini görürük. Görürük ki, orada cırılıbdır. Kitabın birinci səhifəsini görürük. Burada bir yazı görürük, latincədir. Əcəba hangi dildədir, onu mən bilmirəm. 1623 burada yazılıbdır. Kitabın burasında tazaşdan yazılıbdır. Nə üçündür bilmirəm. Hikayəti Kərəm, beləsi bir şey yazılıb. İndi burada bir mətləb yazılıb, yəni o dastan kitab yazılıbdır. Onun dövrəsinə çarçıvə çəkiblər. İki cizgi ilə, qırmızı rənglə. Kitabın da başlığını ayırıblar. Çox sadə. Aşağıda da sonki vərəqdə nə gələcək, ya sonki səhifədə nə gələcək, onu yaz. Vərəqdə əlbəttə. Çünki indi biz görürük bu səhifənin birinci üzü, o birisi tərəfdir ki, gördük. Bura boşdur. İkinci tərəfi üzü bu hikayeyi Kərəm nədir? Orada bir şey yazılıb, amma o Kərəm sadəcə Kərəm deyil. Kərəmhal, Kərəmxan, ehtimalən Kərəmxan olacaq. Han yazılıb, ehtimalən. Mən bunu beləsi görürəm. Bu kitabı əvvəl bir sürət ilə baxaq. Dedim, bu orta tərəfi, yapışan tərəflər biraz irad görübdür. Bu soralar gətiriblər kitabın
üstünə vərəqlərin üstünə nömrə qoyublar. Məsələn, indi bu ikinci vərəqdə çox çatırıq. Əcəba bu başlıq burada kitab qurtarır, ya müqəddəmə qurtarır, taza bir şey başlayır. Bunu ehtiyacımız vardı ki, 14-cü səhifədə gəlib baxaq. Yox, şeirdir. Şeir başlayır, ona görə oradan şeir idi. Yenə də bu ehtimalən aşıq yazmaq formatında. Bu əl yazma o birisi əl yazmayan çox fərqlidir. Yəni mən eləyə bilirəm bunları ikisini açam, bir-birinin yanına qoyaq, siz bunu görəsiz və fərqlərin baş tapaq ki, məsələn bununla bunun burada indi iki kitabı görürük. Bu Aşıq Qəribin və Sənəmin kitabıdır, yazısıdır. Bu da ehtimalən Əsli və Kərəm üstə yazıblar. Amma ehtimalən mən üstə Kərəmxan oxudum. Onu görürük. Əl yazıları çox bir-biri ilə fərqlidir. Və hətta dedim, bu çox şəkil yazılıbdır. Bu Əsli və Kərəm, bu Aşıq Qəribin mənaqibi. Bu çox sadə və dedim şəkildə. Yəni bu biraz ustadlıq, bu biraz ədəbi şəklə yaxınlaşıbdır özünün. Heç olmasa zahirdə kitabın üstündə. İndi oxuyanda görək nə olacaq. Kitabın 28-ci səhifəsində PDF-də gedəndə o birisi səhifəyə ağ çıxır. Niyə bura ağ çıxıbdı? Bilmirəm. Və 30-cu səhifədən davam edir. Əlbəttə orada bir səhifə yoxdur. Yenə bir səhifə ağdır. Bir səhifə yazı. İndi bunları baxmalıyıq. Bu 25, 27. Bəli, vəsətdə bir səhifə ağdır. Bunu diqqət etsək, indi mən bunu baxsaq, bu nömrə qoyublar səhifəyə. Bu 22-dir ehtimalən, bu 23. 23-cü səhifə, bu 24 olacaq, ağdır. 25 yazılıb. Vəsətdə 24 yoxdur. Ehtimalən 24 nədir ola bilər? Bir səhifənin bir üzü var, bir üzü yoxdur. Ola bilməz ki. Yəni bu əlan ikinci bir səhifənin o birisi üzü yox idi, bu birisi üzü var. Yəni ola bilməz. Burada yenə 26-cı yoxdur, 27 var. Yenə də bu bir səhifənin aşağıda o yazını gördüyümüz üçün deyirik ki, bu bir səhifənin üzüdür. İlla bəli odur. Yəni kitabın şirazəsini də burada görürük. Ona görə bu bir səhifənin ikinci üzüdür. Bundan sonra səfələrcə nəzmə düşür və davam edir. Təəssüflə orada iki səhifəni niyə kağız qoyublar üstünə, ağ salıblar, o bəlli olmadı və kitabın orada iki səhifəsi oxuması yox oldu. Mətləb ki orada var imiş, o yoxa çıxdı. Bu kitab dedim biraz, burada yenə də o cür bir vəziyyətə gəldi. Burada 77 var, 78 ağdır, 79 yenə kitabda yazıldı. Bu təəssüflə bu üçüncü yerdir ki, kitabda bunu görürük. Belə bir şey. Burada indi bu şeirin ondan arası biraz budur ki, şeirləri bir-birləri ilə ayrıbdır, amma kəlmələr yenə bir-birinə çox yaxındır. Yəni bir-birinin içinə giriblər. Ona görə bu bir kəlmədir, iki kəlmədir. Bəzi kəlmələrdə təşxis verməsi mənə zor olur. Çünki mənim türkcəm çox zəifdir. Bunları gözüm adət eləmədiyi üçün və beynim eşitmədiyi üçün çoxlu türk kəlmələri bilmirəm. O da bahis olur ki, burada görəndə oxuya bilmirəm ya düz oxuya bilmirəm. Çünki biz ömrümüzü kitabları, burada yenə bir səhifəyə boş gəlirik. Ehtimalən 131-i görürəm. 130 bu, 131 bu, 132 yoxdur, 133-ə keçir. Yenə bunu burada görürük ki, səhifənin bir yüzü yoxdur. Bu 4-cü səhifə idi ki, gördük yoxdur. Kitabın indi burada ortasına bir yağ düşübdür. Əcəba nəft imiş, yoxsa yağ imiş, o davam edir bu səhifələrdə. Kitabın qırağı, köhnəlməyi çox görsəndi və kitabın sonuna gəldik. Kitab 162-ci səhifədə qutarır. Əlbəttə 170-əcən gedəcək, ağ və ayrı adamlar bir şeylər yaza bilərlər. Bunu qeydib oxuyarıq. 1266-cı görünür. Onu qeydib oxuyarıq. Buradan o üzə kitabın cildin zadını görürük. Bu kitabın cildi bu tərəfdən kamil üstü, mən dediyim kimi kağızdır, sökülüb, cırılıb, çürüyüb. Buradan bu üzə də bu kitabın yenə bir ayrı zaviyə, açılardan, zaviyələrdən baxırıq. Kitabın çürümağın kamil göstərir, şirazənin dövrəsi nə cür çürüyübdür, nə cür qalır, o vəziyyəti göstərir. Çox da uzundur. Bu tərəfdə indi kitabın
Baş tərəfindən yenə göstərir kağızlar nə vəziyyətdədir. Qalinlığını görürük və bu iki su keçibdir, çürüyüblər, buruşublar və cildin qalinlığını göstərir ki, neçə vərəq kağız bir-birinə yapışmaqdan bir qardon düzəltmişlər. Bəs mən bunu birinci dəfə görürəm ki, qardon yox imiş. Neçə dənə kağızı yapışdırırmışlar, bir-birinə cild elirmişlər. Bu da gözəl bir şeydir ki, indi tanış oldum əslində. Qeyd edirəm kitabın əvvəlinə görə kitabın əvvəlindən nələr oxuya bilirik, nələr oxuya bilmirik. Kitabın əvvəldə fransızcası var idi, bundan işimiz yoxdur. Cildi gördük və getdik yazıya. Səfəni biraz yekəldirik ki, kamil görək. Hekayəti Kərəmxan yazılıbdır. Ehtimalən. Ola bilər bir ayrı bir şey oxunsun. Amma mən oxuduğum o üstdəki əsli Kərəmin üzü ilə zehnimdə bu gəlir ki, bu Kərəmxan olar. Zamanı əvvəldə Şiraz şəhərində bir padişah var idi. Bu padişah var idi. O padişahın Əqlincəs Yəhud namində. Bu nə mənədir? O padişahın Əqlincəsi Yəhud namində bir keşiş var idi. Bu nə mənədir? Anlicə nə mənə ola bilər? Ya Əklincə ya Əhlincədir ehtimalən. Bu padişahın Əklincə. Əlbəttə bilirik ki, Şiraz özəlliklə İsfahan Yəhudilər şəhəriymiş. Bunu biz indi təqribən ortaya çıxıbdır. Əklincə Yəhudi namıdır. Ehtimalən adı da bəlkə ola bilər. Bir keşiş var idi. Əklincə si Yəhud namında bir keşiş var idi. Vilakinə nə padişahlıq? İndi burada bir K ilə yazılıbdır. Vilayətinə ehtimalən olacaqdır, amma K kimi görsənir. Vilayətinə padişahla və nə keşişin padişahın vilayətin nə padişahın və nə keşişin dünyada ovladı var idi. Günlərdə bir gün padişah ilə keşiş bir arada oturub söhbət edərkən padişah keşişə dedi ki, ya hər nə sənin ovladın, yahu nə sənin ovladın var və nə bizim ovladımız var. Yarım vaxtımız tamam. Keşiş ilə çox konuşdum. Padişahın bir ixtiyar yəni çox yaşlı. İxtiyar keşiş ilə çox konuşdum. Bir adam nə bilirsə siyah etmək ilə bilir. Siyahət ehtimalən. Bunta axir heyinə, namə heyinin axir heyinə yazıb siyah. Bir adam nə bilirsə siyah etmək ilə bilir imiş. Xeyir qılarsan geyib başımıza tac örüb səyahətə çıxalım. Mola nə göstərir dedi. Şimdi bunlar xirqələri geyib, mən orada xeyri oxudum, amma xirqələr imiş bəs. Elə bilir xirqələri geyib başımıza tac örüb siyahətə. İndi burada siyahətə yazıbdır. O birisi üstdəki kimi yazmayıbdır. Burada fərqli yazıb. Yenə də burada görürük ki, imla qələtləri sətirdən sətirə fərqli yazılır. Bu da bunu göstərir ki, adam
Xətti də gözəldir, demirəm, xətti də qəşəngdir, amma hər halda ehtimalən ədəbi savadı yuxarı deyil. Yadımdan çıxır ki, üstə kəlməni bu cür yazmışam, aşağıda ayrı cür yazıram. Bəlkə də mən oxuya bilmədim. Yəni burası vardı ki, bu adam düz yazmış ola bilər, mən oxuya bilmədim. Burası da var. Xətti əl yazmanı oxumamaq məsələsi var. Tac ürüb siyaxətə qəlim, Mola nə göstərir dedin. Nə göstərir dedi. Şimdi bunlar xirqələri giyib, başlarına tacı ürüb, əllərinə birari sa alıp beraris nə deməkdir? Ehtimalən bir şey də əllərinə alıp bir əsa olacaq ehtimalən. Birər əsa alıb, bəli. Əllərinə birər əsa alıb kimsələrə sərimə deyib, kimsələrə sirrin deyib yola rəvan oldular. Yolda bir-birlərinə konuşub gedərkən padişah keşişə söylədi ki, Hakkı Teala Hazretleri her şeyə qadirdir. Bizə bir oğlad birar yəni hərəmizə bir dənə. Birer hərəmizə bir dənə. Birar oğlad verirsə oğladıma verir misin? Dedikdə keşişdir padişahın hikayəni düşüb padişahın bəndəsinin oğladımda sənin dedi. Padişahım, ben de senin oğladım da senindir dedi. Zülcelali Hazretleri oğladları versin de külli kurban olsun dedi. Celi kurban olsun dedi. Böyle söhbət edib gedərkən önlerine bir füqara dərviş zuhur eylədi. Padişahın səlamına turdi. Padişah səlam verdi. Aleyküm səlam sərveri şahi Şiraz şahi dedi. Sərveri şahi Şiraz şahi dedi. Ol vaxtda var dəravişə padişah dediyi benim sərveri şah olduğum nə bilə. Aha. İndi dərviş o birisi dərvişi görübdür. Deyir ki, padişahım. Bir de bunu. Aleyküm selam sərveri şah Şiraz şahi dedi. Ol vaxtda dəravişə padişah dediyi o vaxt ki, yəni dərvişə, yəni bu birisi şah dediyi benim sərveri şah olduğumu nə bilirsin dedi. Şah soruşdu ki, indi ki o buna dedi sən sərvərsən, şah-ı Şirazsan, soruşdu ki, hardan bildin ki mən şaham? Olduğumu nə bilirsin dedi. Dar vəli əhd dəxi var vəli dəxi padişahım siyahım fəqr əyyamım məmləkət gəzərdim və çox şahlar seyrindəm hər padişah. Çox rahat oxumaq olur. Yəni bunu belə deyim ki, bu kitabı oxumaq rahatdır. Orada burada biraz çətinlik çəkirəm bəzi kəlmələrin imlasında, amma göz bir 10-15 dəfə adam oxusa bundan tanış olar. Bu kitab
170 səhifədir. Mən bundan gedirəm hər 20 səhifədən bir tikə oxuyayım. Burada 22-də bir şeir gördüm. Oradan başlayacağım oxuyam. Görüm ki, bu nədir? Gəlib sazı qopub qızın hanəsinə. Bu Osmanlıda x sözü bəzi yerlərdə, bəzi şəhərlərdə, İstanbul ətrafında x sözü işlənmir. Biraz bu x, məsələn, onların nəzərinə ağır sözdür, ağır səsdir. Onu işlətmirlər, onun yerinə h işlədirlər. Gəlib sazı qopub qızın xanəsinə rəvan oldu. Güzəran səlvi. İndi bu səlvi oxuyuram, amma ola bilər ağacını buldu. Gəzran, ehtimalən gəzran olacaq o ağacın adı. Mən uşaqlıqda belə bir ağac eşitmişəm. Aşıqlardan, eləcə Urmiyə radiosunun aşıqlarından eşitmişdim. Gəzran ağacı. Gəzran səlvi ağacını buldu, amma vilakim hanələrinin, o nə mənə deməkdir bu? Vilakimin hanələrinin qəpusi bir bölünmədi. Bir türlü olacaq, bir türlü bölünmədi. Ol vaxt eyvah aldılar digim əlimizdən əslihani. Deyib sazı əlinə alıb, bakalım orada nə söylədi. Yarını səfa dört kərəm. Yarını səfa dərdli kərəm. Ehtimalən yarını səfa dərdli kərəm. Belə bir şey yazıbdır. Acaba nə deməkdir? Bilmirəm. Hayal oldu qarşı tağlar. Xəyal oldu qarışqı dağlar. Hüsnünlə halindən nə bilir sağlar. Biraz oxumasında dedim zorluq çəkirəm, amma hüsnünün halindən nə bilir sağlar. Yastig məlil püşkün qaraqlar. Yastig məlil küşk qar ağlar, qara ağlar bəlkə. Səlvi ağacı hətta sanla salalik. Səlvi ağacı hətta sənə salamlik. Salalik. Ehtimalən salam əleyk burada yazılır, amma mən bunu o cürsü görə bilmirəm. Səlvi ağacı hətta oxuram, bəlkə hətta deyil bu. Hani ola bilər, hani sənin mələlik, belə bir şey. Ateşim yandırır, tənüm tutar. Ateşim yandırır, tənüm tutar. Meyvəsiz bağlarda bülbül mi utar? Bunda erilmə var, ölümdür bətər, ölümdən bətər. Burada ayrılma var. Burada ayrılma var, ölümdən bətər. Səlvi ağacı hüsnüsün məlalik. Nə deməkdir? Bu burasını başdan bu hətta kimi oxunur. Hüsn sənin məlalik. Coşqun sular gibi ağar cağlarım. Ehtimalən bu ağlarım olacaqdır. Coşqun sular gibi ağarca ağlarım. Ehtimalən beləsi olacaqdır. Mən kərəmim, yar yoluna baxaram, bəqaram. Bir ah edar, səlvi səni yəqaram. Səlvi ağacı, hüsnü sənin məlilik, belə bir şey, məlilün, mulalün.
mədəlin oxuya bilmirəm nədir. Burada da biraz bu dedim xətti biraz yerə oxuyaq, xəttə gözümüz adət eləyə. Bu əlyazma özəl bir əlyazmadır və oxuması biraz əlbəttə ki çətin olacaqdır o tazalığına görə. 40-cı səhifədə, 41-ci səhifədə görək nə deyir? Ağacı derlər dedi. Ol zaman oğlan dedi ki, şu darın dişinə ağacını çıqar görəlim. Dünyada dərdli kim imiş? Səninlə söyləşəlim dedi. Ol vaxt sazların çıqardılar, əllərinə aldılar. Kərimxan bəqəlim nə? Yenə Kərimxan yazıb burada, yəni Kərəmxan. Kərəmxan bəqəlim nə söylədi? Yarini Səfa. Bu nə deməkdir? Yarini Səfa. Əcəba bu kitabı yazanın adıdır beləsi gətirir, ya şeirin ahənginin adıdır gətirir, bilmirəm. Ehtimalən şeirin adı olacaqdır. Yəni havanın adı, o hava ilə ki sazı çalır. Bəharə yazə. Könül ərzu çəkər bəharə yazə. Qılaq gedəlim səninlə Xızır İlyasa. Qılaq gedəlim, fələq ola bilər, fələq gedəlim səninlə Xızır İlyasa. Sorəlim bəqalım dərdli kim imiş? Aldı dəraviş ya da darviş, belə bir şey yazılıbdır. Dəraviş oxunur, amma onda 2 nəfər olar, çox olar, yəni 2-3 nəfərdən çox olar. Ona görə darviş ad deməkdir, yəni dərviş həman. Davamız görülsün haqq divanında. Çünki səni gördüm həsrət tonunda. Bəlkə Xızır İlyas sənin yanında. Görəlim, baxalım, dərdli kim imiş? Aldı Kərəm. Burada da Kiram yazıbdır. Kərəmxan yazmırdı. Aldı Kiram. Mail oldum gərdaninin ağına. Girəmədim bəqçəsinə, bağına. Qalq gedəlim. Qalq. Üstə də ki oxuya bilmədik. O da qalq olacaqmış. Elə əvvəldə qalq gedəlim. Qalq gedəlim səninlə Xızır İlyasa. Qalq gedəlim Ulu Musa tağına. Sorəlim, bəqəlim dərdli kim imiş? Aldı dəraviş. Şu boş yerə çəkməyəlim sodayı. Başımızdan qaldıralım qoğayı. Məcnun kimi arayalım Xudayı. Bulalım bəqəlim dərdli kim imiş? Aldı Kiram. Kərəm sazı alır, görək o nə deyir? Kərəməm gedəyəm düsünün göyünə. Kərəməm gedəyəm dostunun köyünə. Dost köyündə taşlar olub dügünə. Ərzüm vardır gedəm haqqın evinə. Yüz sürəlim, görəlim dərdli kim imiş? Dərviş deyir ki, nə üçün zor edərsin sən tatlı canə? Nə üçün zor edərsin sən tatlı canə? Bülməsin davan qaldı divanə. Bülməmisin davan qaldı divanə. Gəl xor bəkmə Kiram bu dərvişanə. Söyləşəlim bəqəlim dərdli kim imiş? Burada da şeir qurtarır, getir nağıla, geçək
60-cı səhifədən görək ki, nə var? 60-cı səhifədən bir neçə kəlmə oxuyaq görək ki, nədir? Eşidanlar gəlsin toğan soyların, ehtimalən bu şeirdir. Dedi ki, həman oğlan sazı əlinə alıb bəqəlim qoca Rəbbə söylədi. Sirə-sirə olmuş inci dişlərin həzərə çəkmiş helal qaşların bu həzərəş çəkmiş hilal qaşların topuğa tökülmüş əbru saçların tel-tel olmuş tökülüyor acarı əvdirdikdə diş qalmamış sökülmüş vücudində ton qalmamış dökülmüş yaşın 80 varmış belin bükülmüş dəhandan mət eydəyim acarı dartılı kərəm dəhanlar söyləsin düşüb əqlün daryasını boylasın eşidənlər gəlsin toğuh söyləsin məzar astan xocan ölmüşsə acarı. Belə bir şeydir. Biraz oxuya bilmədim, zorla oxudum, amma dediyim kimi bu oxumalı bir kitabdır. Gedək 80-ci səhifədən. Yenə burada bir şeir var. Kərəm ilə yünün döndər bana yar. Ehtimalən yönün döndər. Kərəm ilə yönün döndər bana yar. Səni görməyəli bugün qəç gündür. Kimi görsəm sənə bənzər diram yar. Məgər bəni bu gözlərim şaşkındır. Bəni iyirdin tanımadan yoruldum da belə bir şeydir. Əsla ismin düşməz bənim verdimdən. Qərib ilə çıxdım sənin dardindən. Qoduysunlar səlasündən qaçqındır. Qoruyunlar səlasündən qaçqındır. Bir şahidim düşdüm dildən dillərə bəni qoydun sən getdin yad ellərə. Ərzı halım verəm xanlərə, bəqlərə, zira bilməm eşq əlindən köçkündür. Gənc yaşımda bəni eylədin viran. İstərəm ki səninlə muradə iram. Ah edə çürüdü kiram. Görənlər söyləsin kərəm düşkündür. Beləsi bir şeirlə dedim, mən nəzərimə gəlir ki, bu kitabı əvvəldən adam oxusa, bir 10 səfər hövsələ ilə oxusa, bu əl yazmanı çox rahatca, yəni mən özümü deyirəm, mən bu 10 səfər bu kitabdan əvvəldən darıxmadan oxusam,
bir saat vaxt qoysam bu kitabın oxumasına, bu xətti çox rahatlıqla oxuyaram. Yəni xəttin biraz özəlliyi var. Dünyada bunu yazan bir dənə adamdır, o da ölüb gedibdi. Elə bu kitab ondan qalıbdı. Elə bu kitab o adamdır. Yəni dünyada bir dənədir, iki dənə yoxdur bu xəttdə. Onun üçün bunu oxumaq biraz təbii ki, o adamı tanımaq kimi bir şeydir. Yəni o adamı gərək hövsələ ilə oturub tanıyaq. İndi 100-cü səhifəyə gəlmişik. Görək burada oxuya bilmirəm ehtimalən. Çox çəkmişəm bu dar dilə talanı. Kökül razı olmaz bunda qalanı. Hücum qılçək qıratımın qalanı. Hücum qılacaq qıratımın qulanı. Bəlkə bunda hala əslimi görəlim. Mətin imən qərs elinin qələsi. Mətin imən qərs elinin qələsi. Onda buldum hala əslinin bəlası. Qəbul olur canlı gəlsə duası. Bəlkə bunda muradımız alalım. Anda murad almış necə bilən canlar. Anda murad almış necə bilən canlar. Benim üçün çox qoydular divanlar. Anda çoxdur kişi ruhbanlar. Ərz edib ruhbanlərə varalım. Dərdli Kərəm bugün gülşandır gülmüş. Yenə xalə əslinin vəkainə bulmuş. Nədir? Məkanini. Yenə xan əslinin. İndi bu xalə yazılıbdır. Mən bunu ona görə oxudum. Yenə xan əslinin məkaninin bulmuş. Eşitdim gözəllər yüzü çevirmiş ya görmüş. Qələyə gedəlim hücə yolumuz alalım. Burada da bu şeirlə tanış olduq. Əlbəttə nağıldır, amma mən fəqət o səhifədəki biraz şeir gördüm, şeiri oxudum. 120-ci səhifənin sonu şeiridir, amma əvvəli bir yazıdır. Burada bir şey yazıb, görün bu nədir? Deyir ki, yüzün gör muradnamə bulümcə oradan yazıb xacəsi ilə kəlansə atlülərə göndərdi və turməsünlər şimdi ayaqları tozu ilə gərən beban götürmüşlər. Bilmədim bu nə mənadır. Gələn badə ehtimalən belə bir şey götürsünlər dedi. Babasından, o da babadır. Tamam. Bəba yazıb, bəba. Ayaqları tozu ilə Kərəm bəba. Ayda, bura qutardı. Bu video qutardı. Qalsın bunu yazarıq sonra. Tamam. ساخت ویدیوهای سینمایی و biz ارشادی də bunu دیگه نیازی به تجهیزات گران قیمت نداره. biz də bunu qutaraq yavaş-yavaş görək ki, nə olur. Əlvəxt sazı əlinə alıb bəqəlim nə söylədi?
Yarini Səfa. Yenə də bu Yarini Səfa ehtimalən yazanın adı olacaq ya da havanın adı olacaq. Çünki bunu çox yerdə görürəm. Şimdi ben ötürdüm qaldım zarın. Xan bəbəm yoluma qoymuşdur varın. Şükür duydum xan əslimin xəbərin. Sandım ki ben bugün Şirazə vardım. Seyr eylədim az tolumun tağların. Az tulum ehtimalə Erzurum mu olacaqdı? Bilmirəm, mən oxuya bilmirəm bunu. Seyr elədim az tulumin tağların. Külşan olsun bağçələrin, bağların. Bugündən yahi çəkərəm, ağlaram. Bugündən ya hey çəkərəm, ağlaram. Sanki bugün yardan aldım muradım. Belə bir şeirlə davam edir. Gedək 140-cı səhifədən. Görək ki, burada nə var? Burada şeir yoxdur, elə özünün əvvəlindən biraz oxumalıyıq. Dinlədir o bir dişimdir dedi. Böyle dincə əsli han gülməyə başladı. Anası dedi ki, bə, xinzir qız nə gülarsın? Elin adamın dişini yanlış çektim. Şimdi gedar bizden şikva eder. Gel şer adamın başını tur. Gel şu adamın başını tur. Başını tur. Her gengi dişini aldığını bilip çıkaralım dedi. Əslihan söyledi ki, oğlan gel buraya başını dizimin üzerine koy dedi. Oğlan bir ah edip başını Əslihanın dizi üzerine koyup aşağıdan yukarıdan aşağı ol canım beyaz gerdanini ve qırmızı nə ilə qarışa beyaz yanağını və ələ gözünü və dəhlan qaşını və hilal qaşını və əbru və saçlarını seyr etməyə başlay. Budur. Tamam. Görürsünüz ki, burada da adam gedib dişini çəkdirir qızın nənəsinə ki, qızı görsün, dişlərini çəkirlər, tərsə çəkirlər, deyir, o deyil, o birisidir. Beləsi davam edir. Gedək 160-cı səhifədə görək ki, nə var və sonra keçək kitabımızın axirinə və qutaraq. 160-cı sətirdə yenə şeiridir. Dedim, bu kitabı oxumadığımız üçün indiyəcən bu xətti tanış olmadığımız üçün tanış olmağımız vacibdir. Gökülümü bənd etdim Qəni Molaya. Bu şeirin əvvəli əlbəttə ayrı yerdən başlayır. Yenə də yarəni ya parəni səfa. Beləsi bir şeirdir. Oradan başlayır. Mən 160-cı səhifədəyəm. İndi bu 159-da əlbəttə başlayır. Səni bana şeirin əvvəli beləsi başlayır. Səni bana qismət etdi yaradan Xuday. Söz əslim köksülən dökmələrini. Söz əslim köksün dükmələrini. Bir canım var olsun yoluna fəday. Söz əslim köksün dükmələrini. Adam gedib
İndi o sevdiğine deyir ki, düymələrini aç, mən sənin belini görüm. Ben seni arardım, buldum bu biraden. Hep anneler cümle çıkmış aradan. Egmezi bir almaden yaradan. Egmez ihtimalen bir almaden yaradan. Göz əslim köksün dükmələrini. Bizim aldan seni buraya getirdim. Bizim aldan seni buraya getirdim. Erzurum'dan buldum. Kete getirdim. İhtimalen Erzurum'du bu. Ben Erzurum yazıbdı. Erzurum'da buldum. Kete. Bu kete haradı deməkdə getirdim. Cicərcəyim eşq oduna pişirdim. Göz əslim köksün düğmelerini. Tamam, beləsi devam edir və kitabın gedirik son səhifəsi. Əlbəttə o son səhifəymiş əslində. Bir dənə səhifə ondan sonra bu səhifəni oxuyaq görək ki, nədir? Əvvəldə 2 beyti var, ondan sonra da bir balaca mətnidir və kitabın qurtulması. Ben əsliyam, ah-vah edib gəzaram. Bin dərdimi bir dəftərə yazaram. Kərəm deyib mən ağlar gəzaram. Yazı Kerem yandı, gülden oldu getdi, öldü getdi. Yazı Kerem yandı, yandı kül oldu getdi. Şeir burada qutarır və böyle söyləyib qız dəxi göyməyin üzərinə ehtimalən gəminin üzərinə qapanıb Kerem'in yazıbdı. Kerem'in üzerine kapanıp şimdi andan sonra Şam'dan sonra bu dünya bana gayri şimdi sen kapanıp şimdi sen ya da senden sonra bu dünya bana gayri olsun, haram olsun, haram yazıbdı. Haram olsun deyip bu ketdi. Mən nə turayım deyip on Kerem'in ateşine kendin atıp əsli dəxi mərhum oldu. Zahirən yandırırmışlar ölüləri, Kerem'i yandırıblar. Qız da görür ki, o cürdə özünü atıbdı odun içine, o da yanıbdı. Deyib, od Kerem'in ateşine kendin atıp əsli dəxi mərhum oldu. Qeyri söhbət tamam oldu. Qutar deyən nəqil burada Allahu Əzimüşşən Həzrətləri cümləmizi və cümləyi şuyi şəfaətlərindən və cümləgümi şəfaətlərindən məhrum etməsin ruhunla Fatihə üçün. 1266-cı 12 yazıdır. Burada yazıdır. O yazı adı burada gəldi. Ehtimalən bu adamın adı idi. Orada bir neçə yerdə şeirin başında gördük. Hava dedik falan. Nəzərimə gəlir ki, burada parəni, səfaya, hər nədir? Burada yenə də təkrar olur. Tamam, biz bu günləri bu iki kitabla, əsli bu iki kitabla tanış olduq. Biri Əsli ilə Kərəm, biri də şeydir. Əvvəldə 3 kitab oldu. Necə oldu? Bəli, 3 kitab olur. Biri Aşıq Qərib ilə Şah Sənəm idi. Biri də üçüncüsündə yenə yazaq ad və bunun da adını yazaq. Əsli və Kərəm. Əsli və
Kərəm, bu da tarixi 1266 yazılıbdır. Bu qədər də elə bizə görər. Allaha şükür olsun, bu günləri demək olar ki 6-7 kitabla tanış olduq. Bunların tarixi əlbəttə ki yaxın tarixdir. Özəlliklə Ağbayraq cənablarının 4 kitabı ilə tanış olduq. Bizim çox gözəl bir araşdırmalar aparıbdı mədəniyyətimiz və uyğarlığımızın üzərində. O kitablarla tanış olduq hızlı və ondan sonra da Təfrihnamə Lazimiyyə kitabı ilə ki Qacar dövründə yazılıbdı. Onunla tanış olduq. Mənaqib Aşıq Qərib və Şah Sənamla tanış olduq. Çox əski hekayələrdəndir, amma bu şey ki biz oxuduq 1256 və Əsli Kərəm də 1266 illərində yazıb. 1254 əvvəlki, yəni Aşıq Qərib ilə Şah Sənəmin nağılı 1254-də və Əsli Kərəm də 1266 illərində yazılıbdır. Beləliklə bu günü başa çatdırırıq. İnşallah ömür olsa bir ayrı gün, bir ayrı kitablarla tanış olarıq. Allah'a tapşırıram, sağ qalın.